Kanalımıza verdiği destek için New Yorker brendine büyük teşekkürümüzü bildiririk. Axşamınız xeyir olsun. Yenə də çoxdan gözlənilən bir çənədəyik. Baskam təzə, köynəyim təzə, çox təzə şeylər var. İndi burada hamısını açıq tökmürəm. Bu günləri çox eksklüziv verilişdəyik. Bəli, bu günləri Türkmənçay müqaviləsindən, nə bilim, bir dənə onu bilirəm, başqa müqavilə bilmirəm. Başım o müqaviləyə yaxın bir müqaviləli verilişdir. Bir dənə pik qonağımız var. Bütün Azərbaycan rayonlarının adları, küçə adlarına trek yazmış bir adamdır. Mən ən sevdiyim mahnı olsa Zavaqzalni deyirəm həmişə birinci. Dada, axışı gəlir. Salam da. Biraz küsüb məndən, amma bu gün barışacaq axırda. Səndə niyə küsüb? Barışmışıq. Bəli. Əslində deyir dost umduğu yerdən küsər. Mən sən çağıranda çıxış eləməyə mən öz emblemimi göndərmədim ki, sən mən o faylda göndərirsən ki, yəni elə olan budur. Mən gəldim sən kişi kimi çıxış elədim. Səndən kişi kimi videomu istəyirəm də qardaş. Sən də videonu atmırsan, deyirsən ki, qardaş, olan budur. Bilirsən necədir? Olan budur. Mən videonu atıram. Səndə atmır da. Hələ Böyle mən. bir priya. Çıxış hardaydı o şey? Undergame'in qabağında Tibu Yapon baxırdı. Vali, mən sənə qarşı Yox, qoy mən də deyim də, sən dedin, mən heç onu demək istəmirdim ki, yəni orada mən icraçı prodüser idim, mən səni çağırmaq işinə baxırdım ki, yəni mən istəyirəm ki, Reptisovkada sən olasan. Hələ onunla dəvət bəri elədin, gəldim. 100%. O video zat söhbətinə mən baxmırdım əslində. Prosta Yox, mənə söz atdın. vermişdin mənə ki, bu Atdım mən video- sənə. Yox, Mən onu hayır. atdım, sən də prosta açmadın da, mən nə bilim Nəysə, indi. mən Qacalarda yanında Telegram incəməli açmırdı. küsməli nə var ki, burada Mən- içim yox, qırım yox. Sən Mən vapşe indiyan adam deyirəm də. Yəni mən mən həmişə çox istəmişəm. Mən də, Vallahi, yəni həqiqətən. Allah. bizim çox yaxşı münasibətimiz olub. Yəni sən Həri. Mən çox şey səni həmişə gözləmişəm. çox istəmişəm. İstəyəcəm də heç nə baş versə də həqiqətən. İnşallah nə qədər reperlərin içində bir-birimizi qırsaq da siz bilin ki, həqiqətən Lübu reperin tərəfini dəhşət saxlayır da. Yəni onu Həmişə biləsiz. saxlayır. Küçə bu yazılmamış qanundur da, bildin necə? Yəni mənim yanımda heç kim başqa reperi bir də görürsən başlayırlar kimizə başlayırlar söyməyə. Ya səndən poddeşka axtarır ki, yəni qoşul mənə də sən də söy. Var hələ də olar. Var. Sən əgər işçini repirsənsə, sən ona icazə verməməlisən də, o baş versin də. Yəni mən Bəli, belə sən fikir. düşmənin olsa da Bəli, rıza bəli, kulturu bəli, hə. qoymalıdır. Onlar elə şey şeydən yoxdur. öz sənədlərini vəbşi quranlardır, bildiyin. Elə sənədləri ondan trash talkdan ibarətdir. Kim söyləyir? Prosta ən çox kim söyləyiblər yanında belə poddeşkasımsa, mən çox maraqlıdır ki. Hə, qardaş, bu nədir? O qədər adamı söyür ki, ətağa. Biz tərəfdə heç kim söyləyir. Biz nabrat hamıyla yəni salam veririk ki, zat barışdırmaq istəyir. Kim niyə söysün ya başı? Söyən olur da. Hər meşənin öz çaqqalı olur, vali. Nə bilim, bilirsən. Yəni mənim bir sənə maraqlıdır bu pasta ilə olan söhbət. O şey hardan gəldi? Mən biraz başım futbola qarışıq idi. O momenti buraxmışdım mən. Pasta ilə olan söhbət heç nə, qardaş. Mən heç başa düşmədim. Bir də gördüm səs atıblar, video atıblar ki, biz ona hörmət eləyirik, nə bilim nə. Yox sən nə demişdin ki? Heç nə. Mən demişdim ki, mən söyüşdü batıldan, bir-birinin alçaldan batıldan mən xoşum gəlmir də elə batıllardan. Bir dənə bu sözümü mən 1000 cürə yozmuşlar. 1000 dən yerə vurmuşlar mənim bir dənə bu Söz sözümü. dünyada belədir də. Niyə bizdə də olmasın da? Əgər biz onsuz da başqa ölkənin musiqisini edirik. Brat çox pis çıxır. Mən inan məndə elə şeyin əleyhinə inan mənə. Məndə yəni nətər deyim, replərimdə də olub söyüş fasonu söhbət o mahnıdır. Bunu unutmayın. Amma nə bilim, mən qıraqdan izləyici kimi soruşmursunuz məndən. Mən izləyici. Vallah mən ondan sonra neçə dənə rep batılına çağırıblar jüri kimi. Heç getmirəm. Zarafatsız. Amma olmusan da birində. Olmuşam. Birində olmuşam. Amma getmirəm. Cəmaatın da onlara nə bilim, mən öz fikrimi deyirəm də. Mənim öz fikrimi deyirəm. Oliveran verilişində olmuşdu da. Ondan sonra Yox, mən bunu sən o Oliveran verilişinə niyə getdin? Küstü bizdən getdi. Yox, sizdən niyə Çox maraqlıdır da burası. Sizdən niyə küsürəm? Sizin Sizin əksinə sizin uğurlarınızı çox sevinirəm. Ona biz gələcəyik. Bir də Oliveran. Çox sağ olun ki, siz rep üçün vəbşə belə bir proyekt eləmisiniz. O barədə danışacağıq vəbşə. Oliveran nə? Ya bu dəsin Oliverandan xoşu gəlir. Yox, deyirəm ki, Oliveran verilişində da. maraqlıdır. Siyaz var, baxma. Mən orada Dadonu heç gözləmirdim də, yəni. Nə bilim, Riski gördü Ya qabağıma xoşu çıxdı. çıxa bilir, dada çıxa bilmir. nə bilim, çağırdı məni. Səndən Dedi ki, fərqli gəl. olaraq çağırdı da. Məndən fərqli olaraq. Elə siz küsmüsünüz, yavaş yavaş. Treçilişniyəm.
İndi belə deyirəm. Ya Niko sağ olsun. Bax görürsən sən deyirsən mən barışan oğlanam, amma heç barışan oğlan oxşar. Niko barışan oğlandır. Niko zəng elədi, efrimdə də belə bir çıxdı. Niko özü barışanda amma Niko mənim barışdıran. ürəyimdir. Niko mənim canım ciyərimdir. Burada deyirəm ki, Allahım Niko olsun. biz fərqi yoxdur. Hamımız Xose də bizim ürəyimizdir. amma elə bir biraz soyuqçuluq var. Düzdür, bizdə də mən də küsmüşəm ondan. Mən dəri fanatlıq edirdim ona. Mən küsmüşəm. Mən də hamımız küsmüşəm. fanatlıq edir. Görsən hamımız. Hamı küsmüşük. ona görə çox bir adamı 3 çox saat onu sevmir. gözlədi. Gəlmədi. Gəlmədi. Oyda. Dedi gələm gəlmədi. 3 saat gözlədi, Oy. gəlmədi. Studiya Ona pulu görə sən 2 dəqiqə getdi. bir məni yığırdın. Bəlkə sən Studiya pulu getdi, vaxt getdi, Yaxşı, o getdi. hə, gəlmədi. Gəlmədi. Xos. Bu konkret yeri yoxdur da belə şeylər. Ondan sonra da Ülviran verilişinə çıxdı. Mən o yanır ki, necə Ha, o necə ondan gətirə? qabaq çıxdı. Yox, Yenə çıxdı. Ondan sonra yox. Biz ondan qabaq çağırdıq. Bizə Hə, o vaxt gəlmədi. idi. Getdi Ulvira Hə, xanımın verilişinə. hə. Bizə biraz O para da iş tutmadı. O nə verilişi idi Allah. Para Qardaşım göstər- sözü danışır. Amma o şey zor idi. Sözün içində itir, nə danışırdım mən? O, ay, billə. Amma gecələr bulaq baş peçat edir. Hə, bir dənə o momenti zor idi. Baxsan ki, yəni adam çox istədiyindən belə bir tər nəysə. Bizim oyunun xətrimizə o da idi ki, Gamidov podkastına getdi, ora getdi, bura Ha. getdi, bir də bu verilişə gəlmədi. Bu verilişə gəlmək üçün sizə bir dənə söz deyim. Görək mənə Hər danışasan. reperin, yox, hər reperin arxa nahiyəsi yoxdur, gəlsin burada otursun. Yəni doğrudan deyirəm. Biz yəni belə qorxuluyuq. Yox, hardasa Maskam dəyişib belə. Buna belə çox zor. maskanın qəsdinə MM-dən taxdım ki. Bir də qara maska Ağzım da. şirin olsun. Yox, o qara maskada konkret uşaq boğanlara oxşayır. Qəşəng, qəşəng. Hələ sən bu image sənin idi, narahat olma. Fərt belədir də. Biz uje sarıyıq da. Yəni biz kimlər kimi qara getmirik də. Deyirlər qara underground zat. Joltaya pressada. Valla bu içində heç qara qəpik yox. Sənin Xoseynlə problem var. O Sami bizim onunla problemlərimiz o qədər olub. Fit də olmayıb. Mən həmişə maraqlıdır. Həmişə bir yerdə olurlar, amma fit olmayıb. Olub. Xoseyn olub, Dəryan olmayıb, çox heyf ki. Xoseyn hansı trek? Xoseyn trek çıxıb. Çoxdan Adı nə nadir idi? mən rap birbaşa, bir də ki etiraf 2 dənə mahnı var. Oy bu. Xoseynlə. Biz o momentdə yəni privat eləmişik. Ayol tutulmayan onlar necə yəni nətər qulağı olur. Olur, Olur, məndə də olur. Məndə də bir dənə rap keçir. Deyirəm amma mən bunu necə qulaq asmamışam buna belə. Daş mən həmişə deyirdim ki, görsən Dada ilə Xoseyn fit niyə yoxdur? Amma Dəryan vaxtına da düşmür. O bir vaxtda uje var idin da, sən rap. Onda ucu Dərya ölmüşdü. Bəs bu məndə var, omzad olanda. Qısa keçən il cəza 22 dedi ki, mənə Dada olub. Dedim o. Hə, freestyle udmusan necə deməkdir? Hə, nə bilim, yadımda deyil. O da 2 udmusan. Hə, ola bilər. Təkəbbürlüyünə sarı hər şey də yadındadır. Ya. Sən mən bu Xosey məsələsi mən bu biraz qaranlıq qaldı. Deyirəm də axır vaxtda biraz Sami o Diplomatiya böyük məsələsi. sənətkarımızdır. Sami o yaxşı. Yox o TikTokda deyirsən də onsuz da. Yox, gətirəcəm. Söhbət ondan getmir. TikTokda nə? Gələ canlı açaq. TikTokda nə deyirəm, burada 2 qatını deyəcəm, narahat olma. Nə bilim, çalışdığınız qədər başa düşün də, nətər deyim. Mən heç kimin tərəfini tutmaq istəmirəm, heç kimin də xaçını daşımaq istəmirəm. Düz başa düşün məni. Özünüz bilərsiniz. Belə amma Yaxşı. az qalmışıq, zarafatsız az qalmışıq vallahi. Yaxşılar yoxsa ümumiyyətlə normal rap edənlər? Elə ikisi də bir Xoseyn mənada. treki çıxmır. Xoseyn son vaxtlar intervyu verib Dadoya söz atmadı. İmkan. Mən ona görə biraz moment oldu. Dado'nun o fikirləri gördüm, dedim ki, niyə görə belə baş Bu verir? kimi şəxsi məsələlərdir. Amma mən Olur da, inanmıram ki, Sami, şəxsi olur. məsələləri sənətə qatmaq heç Mən də onu deyirəm də. Yəni bir dəqiqə Xosa sən fit eləmərsən. Xoseynlə fit bir əsr çəkər. Niyə? Bir əsr o studiyaya gəlib çıxana kimi. O 2 dənə trek bir əsrə çıxdı. Hə. Yəqin ni punktualda necə ki bizə gəlməyib, yəqin. Yox, bu nəsə başqa məsələdir. Nəsə Bir iki dəfə studiyaya Yox, Yox, gəldi. o getdi, tutuldu, elədi. Qardaş, adam biraz şey olur, bildiniz. Ona görə də elə deyirəm. Adam biraz pis olur. Yəni Xoseydə bir dənə Xoseyimiz var da, bildiniz necə, nə demək istəyirəm. Bir dənə Xoseyimiz var. Yox, bəs new school-lardan səncə heç biri Xoseyn rangına gəlib çatmayır? Yox, new school-larda da işləyənlər var, niyə? Pis deyirlər.
Yəni Fox bu adam neçə vaxtı heç nə buraxmır, eləmir, amma o birislər eşşək kimi belə konkretlə. Amma gəl buna çata bilmirlər. Bu prosto girir bir dənə kommentator partladır. Necə Yox, Xosa kultdur da уже. Xosa уже legenda kultdur. Prosta Xosa indi aktiv. İndi aktiv deyil. Bir dövrü var. Qurtardı getdi. İndi o dağıtsa özünü söksə də o heç nə. Nəinki o, istəyən Michael Jackson dirilsin, təzə albom yazsa heç nə alınan deyil də yəni. Yaxşı, onda bir dənə məndə mövzu var bir dənə. Mənə maraqlı idi bir rep həvəskarı kimi. Yəni Dadonun ümumiyyətlə rapdə məqsədi nədir? Yəni Dado rapdə nə etmək istəyir? Mənə səndə albomlar mən görməmişəm albomlar. Albomlarım olur. Yox, onları mən görmüşəm. Albomlar var. Albomlarım olub, disk də olub, kaset də olub. Bu Saboy studiyasına YouTube-da niyə yoxdur İstəsən indi? Freshkada təşkil. 5 dənə albomum var bu günə kimi. Aha. Mənim bu dəqiqə musiqili platformalarda 50-dən çox mahnım var. Mahnılar bilirəm, mahnılar Hər çox ay səndə. yoxdur. 5 50 45 4 albom yarım, 5 albom yarım mənim mahnım var. 6 albom vardısa. Onların neçəsi bir neçə dəfə biri Saboy studiyasına çıxıb. Biri melodiyada çıxıb. Bir albom yadındadır. O gecə treki var ya, o albom. Gecə həyatı. O albom yadımdadır, hə, yadına düşdü. O vaxtlar var. Ondan sonra elə bir səndə Ondan sonra ancaq singlelar işləmişəm, düz deyirsən. Ondan sonra ancaq single. İnternetdə bir dənə albomum oldu. Yox, 2 dənə. Bəxt Vəzər və Səid Vari 2 dənə. Ondan sonra ancaq single. Bəs yaxşı, bu rapin məsəl üçün kimsə məsələn OKB-nin bir sxemi var. Necə yəni sən mənim hələ indiyənə kimi sxemimi görməmisən? Yəni tutanmıram da onu. Mən onu səndən soruşuram da. Klub Klubnyak mahnıları. O yəni Samir. Zavokzalni Klubnyak mahnısı deyil axı. Zavokzalni də o stildədir. Biz Zavokzalni üçün başqa bir Zavokzalni küçə mahnısıdır bura. Yəni o var da. Zavokzalni mahnı elə mahnıdır ki, qaqaş, mahnı partlayanda onun fərqi olmur. Yol partladır. Klubdur. Maşındır. Maşındır. Heç bir fərqi yoxdur. Fəlsəfə nədir? Hə, heç bir fərqi yoxdur. Partladısa vəsə. Bəs fəlsəfə nədir? Fəlsəfə o razı bir işlərdir Samir. Zavokzalni belə tərzdə tutdu getdi. Ondan qabaq neçə dənə mən hamısı yəni istirahət, əyləncə, klub, mulub. Ancaq o da. Relax. Bəli, əlbəttə musiqi nə olmalıdır bəs? Nə sən musiqi ilə nə etmək istəyirsən? Mən çox şey deyirəm musiqiyə. Mən də fərqli janrlara qulaq asıram mən. Yəni baxırsan nastroyeniya, baxırsan məsəl üçün konseptual artistlər var. Konseptual artistlərə qulaq asırsan, mən onları həmişə hamıdan üstün tuturam da konseptual artistlər. Çünki onlar bilirlər. Bizdə ekspert OKB, konseptual artistlər olar. Konseptual nə deməkdir var? Onların konsepsiyası var, fəlsəfəsi var, yolu var, onlar bilirlər hara gedirlər, musiqisini nə üçün edirlər. Bəs Pastor? Pastor daha çox revolyusioner artistdir. O da yaxşı sayılır. Pastor revolyusiya elədi. Pastor insanlara görsən Nikola bunu deyirdim sənə. Pastor ulduzlara, uşaqlara rapin başqa tərəfini göstərdi. Mənə də maraqlıdır da, yəni Dadonun məqsədi nə idi? Prosta istirahətdir, relax, kayf, istirahət. Sən deyirsən bizim Pastorun kanalıyıq biz. Yəni o biraz mənə çatmadı ki, o TikTokda bizim haqqında nəsə paylaşmışdın. Yox, sizin haqqda ayrı-ayrı deyir. Prosta ola bilər üst-üstə düşüb. Sizin haqqda ayrı-ayrı, onun haqqda ayrı-ayrı. Yəni orada bir moment var idi, sən dedin ki, Pastorun necə demişdin? Dəqiq yadımda deyil mənim. Nəsə demişdin ki, Pastorun kanalı var, yox komandası var. Pastorun komandası məni bəyənmir nəsə. Yox, prosta ona başa düşmürəm, bizi Pastorla necə əlaqələndirdin sən? Yox, yəqin nəsə səhv başa düşmüsən. Elə şey olmayıb. Elə Pastorun özü barədə o qırğınlarda ola bilər nəsə, amma sizə də Niko zəng eləmişdi, Niko ilə danışdıq, hər şey yəni şeydir də, yəni sizi qatmamışam onlarla, ya bilmirəm. Bu Pastorun iminlə battle'ları sən bəyənirdin də siftədən. Nə oldu? Risk gəlib söndün. Mən prosta bilirdim özləri ki, çağırdılar, özləri Orxan gəldi dedi ki, qaqaş gedək bunların konsertinə də, dedi mənə gedək. Getdik o şimdi birinci konsertdə bombaydı var ya, bilmirəm yəni sən də ordaydın da. Həmzin öz konsertinə səbəb gedir. Bilmirəm kimin konserti idi qaqaş. Hardaydı? Elektradaydı. Heç olmasa yadımdadır. EDF Bulvar idi. Pastorun konsertində də yox idi. Onu danışır da. Yox, bir sən nə idi? Pastorun konserti deyildi. Bronx idi. Bronx idi, hə. Bronxda oldu. Yox, Bronxun hansı idi? Luna Park. Lap birinci də vəbşim Orxan gəldi də. Orxan dedi ki, belə. Orxan Qarabasma? Hə, Orxan Qarabasma. Dedi ki, belə. Luna'da, Luna'da. Luna Parkda bütün Mikrofonlarsız mən demişdim birinci Luna. Hə, bax orada. Sənin sözün keçmir də burada. Getdim bomba kimi. Ya orada ləzzətli idi. Zavokzalni zat qiymət eləyirdi. O da
qiymət eləyirdi. Yəni Sən sinapsda o vaxtı zapislər. Zavaqzan sinapsda eləmişsən. Snapsda girdim 3 dənə elə bilim anısı yazdım, onunla ömür boyu heç biri o şey eləməyib. Nə slotkanı? Yox, o elə güclü proyekt çıxmayıb yəni orada demək istəyirəm. Zavaqzan orada yazılır. Hə, Zavaqzanın orada idi. Elə də yoxdur. Amma o da bombadır, amma Kim hansı mahnı Zavaqzan kimi çıxan? Denən, Snapsda hansı track Zavaqzan kimi çıxır? Fərqli şeylərdən danışırsın. Yəni, Mən Bir dəqiqə yəni, qayıt gəl nədir? Sinapsın kanalından çıxıb da. Hansı? Qayıtgər də Odi ilə pasta. Yox, siz mən fərqli şey deyirəm. Sən fərqli şey deyirsən, Dada fərqli şey başa düşür. Mən deyirəm ki, sən Zavaqzanın sinapsda yazdırmışdın. O vaxtda çünki sənin tracklərin sinapsda çıxmışdı. Sinapsda yazdırmışdı. Bir yerdə işləyən vaxtlar. Deyirəm, mən onu soruşuram. Hər, Sən nə soruşsan? Yox, deyir ki, Zavaqzani kimi sinapsdan onsuz da güclü proyekt çıxmır. Əgər deyəni çıxıb, yəni bir sən nə? Yəni Çıxdıq bura. söhbəti yox. O da bomba mahnı. Mən bilirsən ki, Zavaqzani mahnısını sevirəm. 100%. Mən də Zavaqzanı sevirəm. Sevirəm, Mən bu gecəni də sevirəm. Prosta Çox sağ ol. yəni Gecə həyatı da zordur. hə, yəni prosta mən deyirəm ki, yəni konsept. Yox, Sami bir sən nə demək istəyirəm? Demək istəyirəm ki, yəni elə bir girdim, çıxdım bir dəfə, iki dəfə ekspertlə, bir iki dəfə belə. Yox, yaxşı elədim. Mən demirəm niyə. Hə. Mən onu soruşuram. Amma bizim ondan yəni demək istəyirəm, o Snapsın mənim üstümdə heç bir işi yoxdur. Yoxdur, sən Onu prosta demək götün istəyirəm. zapis elədin, çıxdın da. Hə, Mən onu deyirəm. Mən onu soruşuram. Hər. Çünki mən o vaxt yadımdadır, orada sən Ekspert yadındadır da sən. Mənim yadımdadır. Minus yadında necə? Bəli. Qoydum. Amma bilirdim ki, o Zavaqzani treki-də birinci fit olub, sonra solo olub. Yoxsa Hə, Tony ilə. Tony ilə birinci fit olmalı idi, sonra solo olub. Çünki mən onu lap köynədən eşitmişdim deyə. Ay, lap belə köynə mahnı. Hə, o həkim də Tony ilə fit olasıydı. Bilirəm, O pik idi. Tony niyə girmədi bəs? Sonra desən o Tony müəllimdir. Tonyni görsən tanımarsan. Görmüşük də kostyumda Görmüşsən gəlmişdi. kostyumda qalsın. Qonaq olmuşdu bizdə Tony. Hə, lap birinci hə, doğrudan ya. Amma o trek pik idi. Yoxsa Zavaqzan zor trackdir. Həqiqətən zor. Amma ondan sonra da hamı indi məsələn bir momentin oldu. Gecə həyatı böyük ajotaj yaratdı. Sonra bir mahnı var idi. YFX o böyük bir ajotaj yaratdı. Çox mahnı ajotaj Hə, yaradı. Qaqa indi saysam yadınıza düşəcək. Yəni doğrudan. Mən bilirəm də, mən sənin yəni həyat karyera bilirəm. No axırıncı illərdə Zavaqzani'dən sonra elə bir olmayıb. Даже Odat da ona çox yaxın bir mahnı idi. Çox yaxın bir mahnı idi. O deyildi amma, o deyildi. Nadir elə bir orada biraz altdan aparıb səni. Amma bir sən nə oxşadı o şeyin Ramin Nabranın şey. Nabrandan sonra başqa mahnısı yoxdur. Yox, necə yəni Rəhimli ilə buraxdılar mahnısını. Hə, Sonra təzədən bir dənə də mahnı buraxdılar. Onun kimi alınmadı da. Bastalama damlanın bomba tutdu. O tutdu. O işdi. Hə, o işdi. Sən style'a yaxındır deyən sevirsən. Ramil ümumiyyətlə pikdir də bu. Ramin bombadır, Ramin əcdadır. O əladır. Bir də qulaq, bu show biznesə bir ara normal girdin, fitlər zad edirdin də. Onun da başını riskə buraxdı. Axırıncı bir dənə fit elədi Emil Bədralov. Gördüm, pistəyirdi. Çox sağ ol qardaş. İndi onun klipini çəkirik. Uşaqlar, çəkilişimiz hazır, hər şeyimiz hazır. Bir dənə sizin verilişdən fürsətdən istifadə edib. Rahat qardaş. Veriliş bunun üçün. Bunun üçün Çox sağ olun. Xahiş eləmək istəyirəm ki, mənə bulvarın territoriyasına icazə lazımdır çəkiliş. Ya bu səhv verilişdir. Bunu Oliver abi verilişdə deyə bilərdim. Yox, doğrudan. İşte həmən Xahiş kəs edirəm. tapılsa bizə də lazımdır. Bulvarın orada icazə vermirlər çəkilişə. Yox, icazə vermirəm. Ju vapşı Mümkün deyil, yox. Mümkün deyil. Əvvəllər çoxmusu nəsə Çox uzağa getməlisən məncə də, yəni ki, Yox, uzağa yox, icazə almaq lazımdır sadəcə. İcazə almaq lazımdır. İş çox yaxşı işdir həqiqətən. Bakıya da çox yəni lazım olan işlərdən biri ola bilər. Emil Bədəlovla duetdir. Baku adlanır, mahnısı var. Girib izləyə bilərsiniz, xoşunuza gəlsə. Məncə mən istəyirəm o proyekti güclü bir proyekt kimi çıxardım. Yəni bildiniz nə demək istəyirəm? Yəni qlobal proyekt kimi çıxardım. Tək öz proyektim kimi yox. Sonra Samir desin ki, Akasımın ideyası var imiş nəsə eləməyə. Baku da prosta Atıb bəyənmir bizi. Bakı şəhərinə aiddir. Bəli, Bakı şəhərinə aid. Emil Bədəlov deyir. Ya, qorxa görə basmadı. Konuşmam oldum kimsə. Belə hiss eləyir də, deyir, qulaq zad zincirdir, zad eləyir. Prosta mən bilən orada şeyə yaxınlaşmaq lazımdır icra hakimiyyətinə. Mən bilmirəm ona görə mən. İcra hakimiyyəti bulvar akası ayrıdır. Bulvarın şeyi ayrı, icra hakimiyyətinin şeyi ayrı. Bulvar. Plus klip zad çəkməyə görə uje konkretni. Bulvar ayrı, tam целая история var şimdi. Целая история, çox çətinlik, çox. Niço. Bulvar olmasa başqa yer olmaz. Ağşəhər zad. Ağşəhər bulvarında çəkmək olmaz. Orada da istəyirlər də, orada da istəyirlər icazəni. Orada boşdur. Kamera ilə gedin prosta çəkin çıxın da oradan. Yox, icazə sonra cərmələyə bilərlər. İcazə yoxdur, icazə yoxdur. Sonra cərmələyə bilərlər, şeylə adam başına oyun aça bilərlər. Bulvarda sən nə klip çəkmək istəyirsən?
Nə bilim şey dedi, onu elə görürəm də köhnə bulvardan təzə bulvara perixod verək. Klipi deyir elə görürəm. Video var da şey. Süni intellekt. Süni intellektlə. Süni intellektlə yox, qaqaş normal adam balası kimi iş görər. Əməl gecə həyatını çəkən oğlan, gecə həyatı klipini Sonra çəkən o oğlan. getdi də o dövrdə yox idi bunları. Heç nə şərait yox idi. İndi adamlar fikirləşiblər, deyiblər ki, sən bulvardan icazə ala bilmirsənsə, sən elə buradan buna edirsən, elə bil ki, bulvarda çəkmisən də. Yəni bu bir dənə də yazırsan ki, altı süni intellektdir. Nə əziyyətin var, gedəsən bu boyda adamları tutasan ora, işıq, o gəldi ki, Ay, qardaş. süni intellekt iş deyil axı, qaqaş o iş deyil. Sən bir dənə kadr lazımdır sən. Sən ya ideya söhbəti var da orada. Bu deyir dərsən bütün klipi orada çəkək. Ha, onda yəni qlobal iş alınmayacaq. Nə qlobal iş? Bulvarda klip çəkirsən. Burada qlobal iş olacaq bulvarla. Bulvarda 700 də klip çəkiblər də. Bulvar o lokasiya deyil ki, oradansa bomba bir şey Yox, çəkirsən. o əsas görünüşlər bu bulvardadır da, az neft, maz neftdir də, qaqaş 3 bayraq, 3 bayraq. Niva sürəcəksən? Yox, Niva yox. Nəsə başqa maşın seçimi olar. Ya maşından əlavə, nə bilim. Belə bir mifdir, bilmirəm, nəsə belə bir şey də yazır ki, dadı güclü maşın sürəndir. O vaxt belə qonqalarda gedirdi. Hə, qonqalara getmişəm, amma özüm yox. Hə, qonqalarda çox olmuşam. Ha, özün sürməmsən? Yox, özüm yox, özüm sürməmişəm. Şurun deyirsən sən. Sürənəm, belə güclü sürən deyirəm. Hə, o nə yalandan sürüşün yox. Onda mif idi. Hə. Amma sürüş içində doğrudan mənim ağlam çoxsu sürüş sürənlərin çoxsu mənə yazıb deyib bunu. Vəbşə ümumiyyətlə də küçədə yaxınlaşırlar deyirlər. Əziz çənəçilər və çənənin qonaqları, Content TV kanalına abunə olmağı unutmayın. Ya mənti var bizim məhəllədə, tanınmış avtoşdur misal üçün. Bizim məhəllədə çox avtoşlar var. Nə bilim indi bir adını çəksək. Hoşum, onların priключениyalarında olmuşam o vaxtı. Az neft vaxtı, yadınızda Partafino vaxtı zət. Canlı oxuyurdun. Yo, elə belə maşında. Maşında oturur da oxuyur. Maşında Mikrofon Hə, xanımdır. mənim mahnımla. Zırma ağzıdandı. Ya mənim mahnımsız fərqi yoxdur. Sürüşlər, o vaxt o var idi də, o şey var idi o vaxt. İndi də deyirəm də belə drive-over mahnı çıxardırsan, cəmaət bilmir harda qulaq assın da. Nə bu propkadan Enerji sıra salır. verirsən. Ancaq gələk klublarda zətdə, o da indi texno musiqi o qədər girib kluba Sən ki. qazanırsan klublardan zaten. Yəni başqa işim var. Bax, Kıstaçı işdən danışar. İşdən iş barədə. Nəsibiyyatımda. İş barədə qaqaş, iş belədir ki, iş həmişə var. İşləyən üçün iş həmişə var, Samir. İşləyə bilən üçün. Musiqidən söhbət gedir, hə də, musiqidən söhbət. Yoxsa indi musiqidən savayı səndə başqa bir iş var? Yox, başqa bir iş yoxdur. Ha, deməli dolandırırsan da musiqi ilə şey alırlar. Hə. Bizim reperlərdə bir dənə şey var, mən fikir vermişəm. Çoxları misal üçün bizdə deyirlər, rapdə pul yoxdur. Zaten bizdə ölkədə olan aylıq Kifayət qədər yoxdur, amma var. Aylıq maaşlar orta maaşlardır. 500 manata qədərdir də aylıq. Yəni bu orta. Kimsə çox alır, kimsə az alır ki, amma orta 500 manatdır da və 500 manat olan bir ölkədə aylıq maaş 500 manatsa ortalama. Yəni rapper düşünə bilməz ki, o ayda 10 min, 15 min, 20 min, 30 min qazansın da. Yəni əlbəttə, hərənin öz standartı var. Hətta başqa ölkələrdə də var kimsə rapperlərə baxırsan ki, baxırsan 1 milyon baxışları var da hansı mahnı, hansı mahnı 30 min, hansı mahnı 40 min, 55 min falan. Yəni bu insan aya 1000 manat, 1200 manat bir ofis işçisi kimi qazanır, ona hər iki bəs eləyir. Bizim rapperlərdə sadəcə biraz şey var. Yəni demirəm bu pis deyil, demirəm bu yaxşıdır, amma onların belə xəttinə dəyir ki, mən musiqi edirəm, mən o qədər tanıyıram. Sən çıxırsan şəhərə, səni tanıyırlar, amma sənin cibində yəni çox pul yoxdur cibində. 5 manat, 10 manat, 25 manat pulun var. Sən adi stroykada işləsən eynisini qazanarsan da. Yəni o mənada deyirəm ki, sən eqova toxunmur ki, yəni Yox, eqoma toxunmur. Bilirsən, mən pulun dalınca heç vaxt qaçan olmamışam. Belə bir insanam. Pulun dalınca heç vaxt qaçan olmamışam. Hesab edirəm ki, o tələdi mənə saxlayan şeyin üzərində. Qısaca sən o vaxtdan da indi pul söhbəti açmışsa, o vaxtın pokoleniyası rappersən də. O vaxt rapperlə qiymət eləyirdilər ümumiyyətlə. Daha sənin mahnın, yəni lüboy yerdə o gecə həyatı, lüboy yerdə səslənirdi o mahnıda baxırsan, TV-də də var, klubda. Mən indiki o belə də podval klubları demirəm. Mən əməlli başlı normal klubları deyirəm, o vaxtın normal klubları. Orada da səslənir, burada da səslənirdi. Məsələn, sənsən, Xosedir, sonra kim var? Ramil Nabrandır. Ramil Nabran məncə o momenti tutmadı. Yox tutdu. Ramil Nabran gecədən sonra, yəni Nabran gecədən sonra başladı Ramil Nabranın o klub
Sən ondan qabaq deyirsən. Mən Xoseyin vaxtdan deyirəm. Necə oldu ki, o vaxtda cəmaət repi sevirdi, indi cəmaət repi sevmir? Niyə rep indi krestdir hər yerdə? Nə bilim, Musiqi Kristi. janrları çoxdur bəlkə. İndi rep olub başqa da. İndi rep olub başqa. Pis olub səncə? Daha pis olub. Rep olub trash talk, dəyişmə. Rep olub battle. Yoxsa da. Bütün dünyada belədir. Yoxsa Xoseyin Bütün albomu. bizdə yox, bütün dünyada Samir. Ayda da Xoseyin albomu, Nadir Nəcirin albomu dislərdən ibarətdir ancaq. Kiməsə o müğənniyə, bu müğənniyə, o müğənniyə, bu müğənniyə hamı dis atıblar. Amma yenə də sevilirdilər də. Həri. Məncə mənə elə gəlir ki, 2000 nə bilim ondan sonra Azərbaycan yəni əhalisi elə bir repi bəyənmir. Şeydə rep özünün beynində bir crest qoydu ki, hər şey repdir də. Bizə sponsor gəlmir repə görə. Siz repdən danışırsınız, ona görə sponsor gəlmir. Bəli, sponsor atqaz gedir bizə. Yəni mən ona görə səndən soruşum, necə sən o iki dövrü görmüsən? O dövrdə də olmusan, bu dövrdə də varsan. O vaxtı sənə mən bilirəm də o vaxtın reperləri hara gedirdilər, qapı açıq idi. İndi hər yer hara gedir reper, qapı bağlıdır. Niyə görə? Elədir də. Sən də bilirsən, mən də hamı bilir belədir. Məncə indi daha çox inkişaf edibcəm o vaxtdan. İnkişaf eləyib də mən də o qəribədir. Yəni daha çox adam qulaq asırcəm o vaxtdan. Yəni sən o vaxtki adamlar var ha. Düz deyir, düz deyir. İndi bıraksan Paşotur düz deyir. milyon prosmotorlar zətdə var. Səncə o vaxtların milyon adam qulaq asırdı repə? Murat hələ də Xoseini hamı tanıyır. Kimi? Xoseini hələ də hamı Çünki o tanıyır. TV-yə çıxıb da, Murat. Özün də bilirsən, Mən o onu sənə deyirəm də. Dərya ilə bifi məşhur idi. Mən də onu deyirəm də. Hə də işte o. Biz Tibu ilə Pastor TV-yə çıxarda Bir var, bilərdik. Xose 2000-dən gəlir də. İndi sən 2030-da, 2040-da başqa bir personaj Xose olacaq. yenə- Qardaşım, qalacaq. bu sadəcə alternativ musiqidir, qulaq as. Alternativ musiqidə güclü bir pul olmur. Nə olur bəs? Sən olmur da qardaşım. Azərbaycanda. Azərbaycanda dünyada alternativ. Sən bilirsən Sən Prodigy Dr. qrupunu Dre-dən- tanıyırsan. Dr. Dre-dən Yox, Dr. Dre-ni mən hesab eləmirəm də, alternativdir. Dr. Dre bilə Jay-Z. Jay-Z də, Jay-Z yoxu başqa söhbət. Eminem, Prodigy Kendrick. misal üçün Hə. Prodigy qrupunu tanıyırsan? Nə o başda xarabdır da. Yox, qulaq as da. Prodigy qrupuna icazə vermirdilər 5 dollardan artıq biletin satışı qoysun. Bilirsən nəyə görə? Çünki onun mahnısı başqa-başqa mahnılardan ibarətdir. DJ-dir. Bildin necə? Bunun icazəsi yoxdur. Sən də icazə yoxdur. Mən bu gün deyim, mənim qaqaş 5 milyondur qiymətim var. Mən batlı 5 milyona çıxıram. Elə deyil, qaqaş, bu belə deyil. Reallıq yox. Reallıq yoxdur. Başa düşdün? Yəni başqa yerə getdi bizə də. Biz bayaqdan başqa yerə gedirik. Nəsə mən tutamıram o şey. Biz bayaqdan başqa yerə Mən başqa şeydən danışıram. Prodigy 5 dollar aradan oradan gəldi belə risk gedir. Yox, mən ondan danışıram ki, Bir dənə özümüzü sirkələyək. dünyada repi sevirlər dado. Repi bizdə sevirlər. Bu normaldır. Aa niyə sevmirlər qaqaş? İndiyənə kimi hörmət edirlər. İndiyə Bir də- bax bir dəqiqə taksi ilə gəldim, taksidə. Hörmət eləyirlər Hə, də. hər gün tanıyırlar, hörmət edirlər. Mən də Necə? hörmət Cəmaət eləyirlər. maşınla gedir də, problem ordadır da, xaricdə. Bizdə industriya zəifdir, ora gətirir çıxardır ki, Onu da siz eləmədiniz də. Biz Sizdə də günah var da. Hə, Əlbəttə düz sizdə də deyir, günah düz var. deyir, düz deyir. Ən böyük günah bizdədir elə. siftədən Hə, necə düz sən düz Sən qoymaq lazımdır. musiqilərdən kimi tanıyırsan hal-hazırda? Belə də. Görsən niyə? Mən hamının cavabı, sizin pakayın cavabı maraqlı deyildi mənə də. Maraqlı deyil. Doğrudan mən heç mahnıya qulaq asmıram, Samir. Sən mi deyim sən? Ona görə Mən də öz mahnılarımdan başqa yer üzündə heç bir mahnı tanımıram. Bəs xaricdən Zarafat Nijerya kimdənsə ilhamlanmamısan o vaxtda. Bir dənə Danış məzələnərsən, mən Kim? bütün dünya musiqisindən xəbərdar adamam. ümumiyyətlə də bu repə gəlmə şeyləri var ha. Hə. Mən reper 50 Cent-dən sonra axır başa Ay düşdüm ki, be, nə etmək gəl, lazımdır. bırak. Mən 50 Cent gəldi, mən başa düşdüm. Bax 50 Cent gəldi, mən tutdum özümü. Mən Mən də. onda gördüm özümü elə bil, tutdum özümü, bildin? Eyni şey məndə də oldu. Allah haqqı. Mən başa düşdüm ki, budur da. 50 Cent elə bil mənim üçün bir şey idi. Krosnatet. Amma 50 Cent gör nə vaxt gəlsə ondan qabaq repsad eləyirdin axı. Ya elə eyni şey düşür. 2003-dür də. 99-da eləməyib ki, 2003-də Hələ eləyib. 2005-də eləmişəm. 50 Cent 2003-də Mən məndə vardı onda mənim Onda 15 yaşım vardı qaqaş. Kendi Shop 2003-də 15 yaşım. Uranın 26-27 yaşı vardı. Məndə var amma 15 yaşım var. Mənim 15 yaşım Neçə var. yaşın var idi sən? Mənim indi 38 yaşım var. 87-ci iləm. 20 ildir bu sənətdəyəm. Mənim bu sənətimin axırında deyirsən bu sənəti hara aparsan? Dedi şey mən Yox, görürəm. dedim, hara Təzərrüfat başladı. Dedim ki, fəlsəfən nədir? Klubnyakdırsa, burası klubnyak da çox. Klubnyakdır da, Çox qardaş, getmir. klubnyakdır. 50 Centlik albom. Hə. Yəni Yəni mən- qəşəng pul qazanan da. Qaqaş burada başqa variant yoxdur. Burada başqa variant yoxdur. Qazanmağa burada başqa variant yoxdur. Ya
Hə, belə Disney belə sən sonra. dediyindirsə, hə, acından öləcəksən qaqaş. Nə Spotify-dan qazana biləcəksən, nə ondan, nə bundan, heç nə. Axırda xuruş qazanacaqsan. Məsələn, bizimkilər niyə dinləmirsən? Niyə maraqlanmırsan ki, kimlər var ümumiyyətlə təzələrdə? Təxminən maraqlanıram qaqaş. Yaxşı rapper olanda xoşuma gəlir. Rio xoşuma gəlir. Rio Hə. 5 milyonluq Hə trekləri də, var. da elə də ancaq. Yox, mən sədiyim kimi hamısını durun bir diqqətlə qoy. Yox, elə şey yoxdur məndə. Mən ancaq tutan mahnı. Problem də budur da, industriya ona görə inkişaf eləmir. Sən də siz də belə eləmisiniz. Səndən qabaqki də belə eləyib, səndən sonrakı da belə eləyir. Niyə ki o vaxtda hamı bir-birindən fit eləyirdi də. Fit nədir? Nə fit mən deyirəm. Nə eləməlidir ki, maraqlanmalıdır. Obrot Vollo indi sən posterdən sorursam, hansısa bir skolu heç bəlkə tanımaz onu. Niyə tanımalıdır ki? Apostayın heç özün cəmaət tanımır. Priçom cəsət elə. Elə danışsan ki, Pastor Tüsler niyə tanımır? Yəni ki, po fakt tanıyır da yox da. Pastor hal-hazırda ən populyar rapperdir Azərbaycanda. Pastordan populyar rapper hazırda yoxdur da. Yəni gəl bunu etiraf eləyək də. İndiki dövrə görə. İndiki dövrdə elədir də. nə bilim, mən elə hesab eləmirəm. pastor- Mən daha hesab edirəm ki, pastor hələ öz pastor olmağında hələ kifayət qədər onu eləməyib ki, ona o bildin nə demək istəyirəm? Hə. Ha, EP də var, EP. Epi daha çox. Pastor Epi daha çox Çünki tanınır. aktivdirlər də lazım. İndi pastor biraz aktivliyi düşdü, düzdür. Pastorun aktivliyi düşdü. Mən deyirəm pastor ən yaxşı rapperdir. Söhbət. Кагаш не знает, люди не знают. Поверь мне, не знают. Их никто не знает. 3000 nəfər yığıb bu konsertə. Sən prosta onun hansı moment xoşuna gəlmədi? Sən onun Batılan zadını bəyənirdin axı. Demir dəyişdi. Nə xoşuna Şey dedi, orada deyirdin ki, Tibuna olan Batıda da pastordur. Yox, nə Pastor deyirsən? Tibu Batılanda da. TikTok logosunu yapışdırardım bura. Gör necə danışardı da. Məzələr ya. Danışmırsan axı. Pastor Tibu Batılanda demirdin ki, pastordur. Hə də o vaxt qulaq asırdım da qaqaş bas. Deyirəm də, həmin nəsə oldu, indi bilmirəm. Həmin ərəfədə qulaq asırdım da. Həmin ərəfədə həvəsim var idi. İndi həvəsim yoxdur qaqaş. İndi ancaq Batıldadır da iş. İndi pul ancaq. Pul heç də indi hamı ora qaçır. Qutardı o da. O da qutardı. Pastor epi battle yaxşı battle deyildi. Ən axırıncıda Deyil. başa Yaxşı düşdülər battle ki, deyildi. Deyildi. İndi mən Deyildi. o haqqında video Epi daha yaxşı deyə bilərdi. Çox Çox pis video hazırlaşdı. hazırlayıram, o başqa məsələdir. Amma battle-la bağlamaq lazımdır. Azərbaycanda battle eləmirlər də. Yəni ancaq eyni zarafatlar, eyni söyüşlər, hamısı eynidir. Eyni qafiyələr, eyni məntiqlər, eyni mətnlər, heç nə bəzən də dəyişmir. eyni adamlar uje. Hə, heç nə də dəyişmir. Ona görə nüskullar da heç nə yaxşı eləmirlər. Bax o 700 dənə nüskulla battle elədi. 2-3 nəfər hə maraqlı idi. Fade misal üçün mənim üçün çox maraqlı idi. Ramraid maraqlı idi. ZZ maraqlı idi. Amma yenə də baxırsan ki, yəni biraz bir-birini özünü təkrarlayırlar da və bu battle-ı Elədir də, elədir də. Və Sənətlə işləmək lazımdır. Ya okey, pul yoxdursa onda elə. Sənət göstərmək lazım. Onda Bu heç boş nə şeydir. Battle vale boş şeydir. Mən bilirəm, prosta elə MC-lər də var ki, bu bizdə deyil də, ümumi. Bunlar battle MC-lərdir. Bunlar track yaza bilmirlər. Bizdə battle MC var. Hə? Olsun, Yoxdur. battle. Bizdə battle MC yoxdur. Yoxdur da. Ona görə də deyirəm ki, bunlar track də yaza bilmirlər. Yəni Yəni məcbur özün battle battle. epic zat hamısı mənə elə gəlir pullar oradan gəlir. Yəni o inanmıram o epinin misal üçün pulu ancaq Konsert elədi də özünə qismət. Fakt yəni başqa cür də eləyə bilər də. bilirəm. Epi başqa cür elə bilirdi onu. Hə, yəni onsuz Qardaş da konserti indi hamı eləyir, başqa deyirəm. sən niyə eləmirsən? Mən lazım olanda partilərdə çıxış eləyirəm. Mən konsert Heç versəm, olub başı. mən konsert versəm səncə yığılmaz cəmaət. Bəs ona görə deyirəm də, elə də. Elə də baxın. Bu mənim üçün maraqlı olar ki, даже Xoseyn Axıncı konserti o qədər, yəni Sidiatsiya konsert idi deyən mən bəyənmədim. Bəlkə də ayaqüstə olsa mən gedərdim də. Ki Sən sırf konsertindən danışsan. bəli. Xosey, hə. Manifest, Sidiatsiya manifest. konserti idi. Amma sən mənim maraqlı olar ki, bax sən nə bilim başqa hansı ki Nadirgili даже nəqd pul bir dənə ayaqüstü konsert heç Hələ olmasa. opşi. Danışmaq olar onu, qardaş, danışmaq olar. Bütün Prosta köynələr- bu Bu yaxınlarda yaxınlarda kıstaçı biri zəng eləmişdi bir oğlan. O da cavan rapperdi. O istəyirdi bir dənə möhtəşəm bir dənə tədbir eləsin, lap güclü. Ucuz biletlər amma çox millət, bildiniz necə belə sən dediyin Adam kimi orada əs- yanır da hə, hə, bilirsən də. Hə. Həmişə orada yanırsan da. Doğrudan. Yes var. O deyir mən hər şeyi bu şey eləmişəm, boşum. Görək də uşaqlar, görək də. Olsun. Mən bütün cümlələrə, Mən bütün предложениyalara açıqam. Konsertə Yəni- varıq da. Mən də istəyirəm ki, konsertlər Hə, çox hə, olsun. Çox olsun. Əlbəttə ki, tədbirlər çox olsun. Valla baxırsan qonşu ölkələrə həqiqətən deyirəm ha, doğrudan deyirəm. Elə xırda yerlərdə elə özləri üçün şənliklər, elə özləri üçün tədbirlər yaradırlar. Elə müğənniləri də, elə o cəmaatın özü də. Valla bizdə niyə yox? bizdə tədbir hər gün tədbir keçirilir. Hər gün festival, prosta rap ora daxil deyil. Deyirəm də bu Bilirəm, rep ora əlbəttə daxil deyil. Sən repin sonunda Bəyənmirlər çünki Gəl, rapi. gəl Luboy, gəl epini çıxardıq qaqaş. Tədbir gedir bax. Hə.
oğlanlı qızlardır, oturub sən də mənə bağışla, oynayırsınız, eləyirsiniz. Son zəngimizdir, nəyimizdir. Ya bir dənə reper adı çək, Luboy. Pastor, hə, Pastor. Pastor 2 dənə mahnı oxu da. Heç oxumur. Hə, hansı mahnı oxuyacaq? Cəmadə bu hansı mahnı oxuyur? Mən o maraqlı. Yenidən qayıt gəl. Sən prosta yəqin ən pisləri sən qabaqla. Epidə də var, Epidə axırıncı albomda Əlvidanı rahat oxuya bilər. Zəng rahat oxuya bilər. Yəni Drive o mahnıdır da. Bırak bir dənə mahnı yoxdur. Yaxşı oxusun. Mən bilsən bir tədbir. Məsələn 10 dənə mahnı deyir. Və o bir tədbir. Bir yaxşı 3 dənə mahnı oxuya bilər. Qardaş, axırda DJ-lə oxu nədir bu? Başa düşürsüz nə? Ora çağıran yana qulaq asıb çağırmalıdır da. Конечно, mən də qıraqdan gedim, başqa heç repdən adiyyatı olmayan yerə kimi gətir qoysan, deyəcək bu nə? Hətta sən ad gününə öz ad gününə. Hətta onu istəyən adam çağırırsa da понятно, o da istəyir. Niyə понятно, niyə getsin ora? Mən məsəl üçün mənim şənliyim var, nə bilim, uşağım 5 yaşı tamam oldu. Əlbəttə mən o kabara çağırıb tabu deyərəm ki, tabu oxu. Fərqli şeylər var. Amma Drive və Vichirinkadırsa, o kabar gəlir tabu oxuyur və bütün mən çünki bunun şahidi olmuşam. Bütün insanlar necə ayağa durublar və hamısı belə gedib. Yo, bilirəm. Tabu partlayıb, tabu güclü işlərdən biridir, qardaş. Tabu çox güclü işdir. Səndə də belə treklər var. Basında elə treklər var, Epidə də elə ekspert var. Var, mən başqa şey deyirəm. Deyirəm ki, tədbirli deyil də Samir. Tədbirli idi. Sobucu nə oxuyacaq, nə oxuyacaq, de görüm. Axırıncı 13. Nə, tədbirdə lap öz oxuyur, Rip From Winkle var. Person non grata. Person non grata. Onu çox xüsusə elə bəs eləyir. Bəlkə mənə çatmır. Bəs onu deyirəm ki, sən ola bilər bir momentdən sonra vəhşi bu tərəfi qoymusan, eşitmirsən. Amma əslində düzəlib. Qaraqan nəsə eləmək istəyir, o da qalıb elə. O da biraz mən. Yox, Qaraqan tədbirdə heç nə oxuya bilməz. Şən tədbirdə. Çünki Qaraqan fəlsəfəli treklərlə şeydir, daha çox məşğuldur. Amma Okada repeski treklər var. Expertdə repeski treklər var. Epi simvol. Ekspertdə var, ekspertdə, pastorda var, heç. Epidə simvol var. Yox, tədbir mən deyirəm də o tədbirdə o tədbir eləyən insanlar repi istəmirlər sadəcə. Problem budur. Biz nə qədər özümüzü cırsaq, bu yaxınlarda Sinapsdan 3 dənə trek çıxır. De hardasan, Rionun, Rad İbrahimova ilə partladı hər yerdə. De hardasan, o mahnı. Sonra Amal'la Şamxal Mikrorayon serialının soundtrackini yazdılar. Mikrorayon treki. Hər yerdə evə gec qayıtmaram. Hər yerdə də o trek. Çünki rayon ab-havası, romantika tutub hər yerdə TikTokda və dalbadal trek çıxır. İndi tuk-tuk treki çıxdı. Bu trek bəlkə o 2 trekdən daha yaxşı trekdir. Eşitmişəm onu. İş baxımından. Hardasa gördüm onu. Hə, iş baxımından. Amma bizim insanlar maraqlı deyil. Bu sən dediyin o hit meet zat ora bura bu şey redki oxuyur. Eminlə, mən neçə il yazmırdım mən. Bu Eminlə yazdığım çox qəşəngdir qardaş. Çox partlayıb da, əla yavaş-yavaş tutur. Məndə həmişə çox gec tutur materiallar qardaş. Mənim kanalımda bilmirəm nədir. Məndə çox Zavaqzan da elə idi, hamısı elə, tutanlar hamısı elə idi. Çox gec tutur, yavaş-yavaş. Həm də təbii ki, klipin çəkmək lazımdır qardaş. Cəmaət klipin gözləyir. Mahnı ilə qurtarmır iş. Klip olmalıdır. Avcı görüntüsüz musiqi vermək elə bir. Nə, əksinə. Gen Z-ə, Samir, sən kimi dinləyici çox azdır. Yox, ümumiyyətlə mən sənin statistikanı deyirəm. Z pokoleniyası, Z nəsli klipə ümumiyyətlə qoz qoymur. Onlar klipin maraqlı deyil. Onlar hamısı Spotify-da zətdadılar ona görə də. Yəni o klip çəkmək bilsən, sən gərək marağında olasan klip çəkəsən, sırf sənət üçün. Amma belə mən klipsiz mahnı buraxmayım, söhbəti uca ölüb. Yox, işin içində sən mahnını buraxırsansa, onun işi şeyinə çatdırım, onun. Hə, o heç də o sənin o istəyin, vizuallığı, mən də razıyam. Vizuallığın göstərməsi. Mən də bu tərəfdə razıyam. Amma uca o sən vaxt on dediyi söhbət klipsiz getmir, yox, uca boş söhbətlərdir. Nə oğlum, mən burada elə bildim ki, Z nəsil naborot səndən keyfiyyətli şeylər istəyir. Reels istəyir səndən maksimum. Hayır, Spotify da ölüb zarafatsız. Spotify-ın əksində. Təzə başdan. Bizdə bir də rapper var, Seven. 100% tanımırsan onu. Seven-də istəyir də ancaq. Qaqaş qadağa olunmuş reklamdır. Yəni Qaqaş pis eləmir, xoşuma gəlir. New School-dur Qaqaş, belə 20 yaşlıdır var. Yəni Qaqaş treklər buraxır. Yəni baxırsan ki, onun trekləri sən tanımırsan, vaxt o tanımır. Mən də çoxlarını tanımıram, bir-iki dənə trek eşitmişəm. Amma Spotify-a girmişəm. Azərbaycanda hal-hazırda Qaqaş 5-ci, 6-cı yerdə Spotify dinləmədə. Yaxşı olur. Azərbaycanda spor malacaq. Rapperlər arasında da. Pastor yoxdur, amma o var. Pastorda 47 min idi. Sən qulaq asdın yaxşı idi. Mən xoşuma gəlir.
Friendly Tök valnasıdır. Biraz Detroit, Metroid zat belə. Adını dəyişsin görə bura. Niyə? Seven nədir? Restoratör deyil elə bilə. 7 Days croissantları sponsor olsaydınız qəşəng reklam gedərdi. Seven af elə demirəm. Gəlin, peşman olmarsınız. Bu şeydir, mən də varam bəxtədən yadımdan çıxdı o şey deyəcəydim ki, bizə İdris gəlmişdi. Birinci qonan soruşum, deyir ki, Orxan Löşbatanlı şeydən adam, mən də varam olsa da gəlsə. Sən nəsə elə bir şey görmüsən o şey? Yox, qardaş. Mən Orxan Löşbatanlı ilə TikTokda da oynamışıq 2 dəfə. Mən o Orxan bəyəm rapper ol. Nə bilim, qardaş, bəlkə də dəyişib ola bilər nəsə. Yox, Orxan Löşbatan çıxdı, deyir elə şey olmuyor. Bilirsə ağzına gələn danışırdı, belə zloy cavabını verdi ya. Hə, deməli olmayıb. Sonra deyir ki, mənə lazımdır ki, dada gəlsin Moxo klubda, maksimum. Moxo? Mojo. Mojo da oxusun. Gəlin Mojon ümumiyyətlə tarixindən danışaq. Mojo mənim həyatıma necə aid deyil, ondan danışaq. Daha üzürlüsən reklama görə. Yox, Mojo klubda çox rap partiyalar. Dəyər alaraq. Fərziz buradan salamlayırıq. Uşaqlar, Mojo klub Samir 2011-ci ildən 2025-ci ilə kimi valik. Hər 2 həftədən bir həftədən bir dadonu yaxşı summaya yox, minimal, orta summaya bu neçə illər 15 ildir. 15 ildir. Yaxşı. Sən bir ara o Papiton partladan qızın adı nə idi? Seya. Sən bir ara o Seya ilə işləyirdin. İdris Seya ilə işləyirdi. İşləyirdi də Seya ilə. Hər bilirsən. Hər. Gəldi ki, Azərbaycanda. Bir də mənə Pərvizlə danışdır, nə olar? Mojo yazaq da Seyanı sat, oya bu ya. Yaxşı, sən Mojon belə bilirsənsə, onda nə lazım? Bilirsən bu elə adamdır. Nəsə lazım olanda deyir də, eləyir də. Bildin nətə? Aşağı dünya aləm qoyuladır belə. İdrisin belə bax. Danışır da, Dado mənə zəng elədi. Nə dedi orada? Başa düşmədim vəbşi. Yox, deyir ki, Dado zəng vurdu ki, mənim kömək elə zət, prodüserlik zət o mən. Valla mən ölərəm. İdrisə kimə İdrisə yığaram deyə. Valla məzələnirsən, uşaq zadıq biz. O deyir ki, mən də Fransadayam da. Valla məzələnirsən valla. İdris bəyəm pul istəməli adamdır. İdrisdən yığaq pul istəyək ya. Yox, pul deyil, prodüser elə mənə. Kim məni qabağa saldı. Valla məzələnirsən, İdris özü mən olmadı ki, qardaş. Məndə varam da 2 dənə lider var idisə, onun biri mən idim. Yəni məndə varam vaxtından biz yerliyik, biz Akstafalıq bir torpaqdanıq İdrislə. Yəni ki, çox işlərimiz olub, çox çörək kəsmişik. Belə danışırıq, belə deyirik. Amma ki, düzgün deyilsən, mənim əlimlə nə qədər pul qazanmışam. Sən gəl burada Dado dedi ki, Mojo zəng elədi ya. 3 manatlıq, 500 manatlıq, nə bilim. Gedək buradan. Ondan sonra 1000 dəfə zəng elədi. TikTokda da yazdı. Gedək mıxlayaq, gedək zat. Amma o məndə var şeydən sonra heç kömək olmadı, daşı nəsə layihə qurtardısa dağılışdı. Yox, pul oldu işləyirdik də. Yəni pul oldu, bir də 1-2 dəfə duetlər oldu pullu, bu gətirdi, o şum özdə 5 illik summa götürürdü həmişə. Yəni ləzzət edən bir adama özünü çox belə özə deyə götürür, belə kresin budu zat. Ləzzət ona görə qarşıma ona işləyən reperlərin hamısı elə pis çıxmasın. Bir dənə Hüseyn Dəryanı bilirdim, başqa kimsə işləyirdi ki. Uran da işləyib. Uran ödürsün işləyib. Mən Master T bilirdim Uran. Yox, çox reperə kömək olub, qaqaş, çox reperə kömək olub. Sən işləməmisən İdrislə? Mən də işləmişəm. Prosta deyir, kömək söhbəti deyil, yəni prodüser axtarım. Yox, çünki o İdris bizə burada demişdi, burada demişdi ki, bir ancaq şeylə, Hüseyn Dəryanla işləmişəm. Yox, İdris Uranla da işləyib, mənlə də işləyib. Hamı ilə işləyib. Zaur Əmiraslanovla da işləyib. Çalan müğənni ilə də işləyib. Belə. Yox, müğənni zət bilirik, biz söhbət rapdən gedir. Reper olaraq işləyib, mənlə də. Urandan sonra mənlə kömək dəyib, prodüser kimi yaxşı. Hə, yəni prodüser kimi kömək dəyib, illər ərzində Space Radio, Space kanalı demək olar bizim idi də, yəni İdrisin idi də, yəni bütün hər şey ekskluziv orada, bildin necə? Bomba kimi idi hər şey. Əla idi. İndi hazır rapin İdrisi yoxdur. Hə, ola bilər. Əslində prodüser, yaxşı prodüser. Hə, İdris yaxşı prodüserdir, bax qaqaş. İdrisin qabağına telefonu qoyasan, zırt-zırt zəngləri qəbul edir. Belə adamdır. 2 dənə telefon qoyub belə ölür də telefon. Operatordur. Operator. Hə, süni intellektdir İdris. Operatordur İdris. İdris. Bir söz Taylandda da baxır deyir, sabah news çəkəcək. Kasıblar. Gündə zəng eləyir. Fransadayam. İspaniyadayam. Nə bilim. Oradan gəzir. Bildik də. Hətta gəzir də, bildik də, gəz. Xoş gəzmələr. Get gəz. Doğrudan gəzir. Instagramda girməmisən. Gəzdi, yəni dünyanı gəzir də, nə edir?
dünyanı gəzmək, Marsa getmir. Marsa getmir ki. Ölərəm gülməkdən səhər şey. Sən bu verişdə sonra İdris Marsdan, Elon Musk'dan. Damafin deyirəm. Nədir o? Dopamin. Yo, damafon. Dopamin efirdədir Marsda. Dopamin birdədir zaten. Qısaca sən trekləri hardan buraxırsan? Hansı platformadan? Hansı labeldan? Nick Pro'dur, Beat Music'dir. Şeydə, Mən bilirəm mərkəzdədir. mərkəzdə, Mərkəzdə. Fərdildə. Mərkəzdə nə? Hə, mərkəz Mən plan. bir dəfə də işləyirəm ki, kimsə indilərdə mərkəzlə işləyir. Var, artistlər var. Güzel Xose var. də ordadır. Xosa da oradadır. Xose də ordadır. Düzdür, sən reklamı gördün mən, reklam. Xose də Necə ordadır. biz Pro-nu işləmədin? Neçə il? Nə elə 100% Mete ilə birinci başlamışdı. Kapsirdadır. Hə, Mete'dən pul almaq mümkün deyil, Mete. Mete. Ağzına gələn danışır. Hə, elə o alqoritm sözlərdən elə qoyur belə. Beynin üstü verir ki, ola bu nədir ola? Deyən görək qaqaş. Prosmotr var, pul hanı? Ondan danışım mən. Ay yox qaqaş, bilirsən bu alqoritm belədir ki, YouTube-da. Ay qaqaş. Mete bizə alqoritm yazsa, sraz bir video. Real. Yanıbsan Mete. Mete yanıbsan. Şimdi Mete zarafatsız da nə qədər adam mikrodadır. Hamı puldan şikayət edir. Biz Mikrodayıq. Bilən bu podkast çıxmadı. Yəni bil ki, bax o da deyil problem. Mete buraxmadı. Mete kəsir, Mete kəsir. Ya Mete incimləş, Mete. Sən o vaxt vəxşi belə host qrupuna zaten dostluq edirdin, tanışlıq edirdin, yoxsa səndə belə protiv gedənlər idi? Yo, mən heç kimi protiv getməmişəm. Yəni də o musiqi zat sən. Hə, mənim onların o vaxtki bir-iki dənə treklərindən başqa heç də xoşuma gəlməyib. Onların tərzi də heç vaxt xoşuma gəlməyib. Ürək sıxıcı tərzlər olub həmişə. Söhbət ondan. Anarla həmişə anara elə incidirdim Ercini. Mən onlarla yaxından gəlib Anargilin studiyasında tanış olmuşam. Hə, ora gəlib tanış olmuşuq. O şimdi uşaqların hamısı ilə orada tanış olmuşam. O tərəflə. Anar cırnadırdın o tərəf. Hə, Anarı sonradan cırnadırdım. Anar başqa. Sən heç bir label-a qoşulmadın. İşləməyə. Yox, mən hansı label-a? O vaxtı Padşah label var idi bizim. Qəşəng. Bir dənə hər Padşah. Padşah. Simon Gilin. Allah Simone, Gago Simon. Yo. Goga futbolçusu. Gaga futbolçuda Boca Juniors oynayırdı. Goga. Seymour vardı bizim Simonda. Dəniz gecə həyatıncadan yığan o. Allah Əjdahaya MC Muradı elə demək olar bir yerdə başlamışıq. Mənim MC Murad o. Hələ Simon bilirdi biz MC Muradla təzə gəlmişdik. Simon rus dilində də deyirdi də, yox? Yo. Yox, rus dilini başqa bilmir. Simondan danışır. Yo, sən başqasından danışırsan. Yəni Simon, mən bir dənə Simon tanıyıram. Bir dənə Zukaristov Rapdə bir dənə Ha, bu Zukaristov. Yox, şeydə Goga ilə trekdə Simon rus dilində trek oxuyurdu. Ha, yo, onu demir. O Simon. Hə, bəlkə o da. Hər odur. Ben deyirəm, bir dənə Simon vardı, iki dənə Simon. Ya düz deyil. Səncə Azrepdə iki dənə Simon ola bilər? Breakdə demək ki, break dancer zad var idi. Düz deyil. Hə, Goga ilə dueti var. Düz deyil. Var. Sən rus dili bilmir? Belə də mahnı olar da, mahnı olar. 5 emojna da tak. Deyirəm də o Simon, onu tanıyırdı. Sonra bir dənə bilirdi belə də yəni. Ha, o Zukaristov idi onda. O Zukaristov bomba minusda yığırdı. Bomba səydən də o yığıb. Nə bilim. Hə, gecə həyatını o yığıb. Kalan Muradla. Yəni Kalan işlər. Onlar olmadılar bəs. İndi bax o Hə. Padşah Records bomba idi. Bax orada bütün treklərimi bütün gün orada yatırdıq, orada dururduq, orada işləyirdik. Özü yaxşı vaxtlar idi. Yasamaldaydı studiyamız. Bir dənə Novostroykanın birinci mərtəbəsini götürmüşdük. Opşim. Opşim. Hər an orada ayrı otağı zadı bomba kimi. İşləyirdik. Həvəs də var idi. O vaxt bax sən dediyin kimi reperləri tanıyırdım. Misal üçün gəlirdilər, gedilər, adam istər-istəməz görür tanıyırdı. Hə, studiya var. Yoxsa belə mən uzun demək olar qaqaş neçə ildir ancaq Prosta mən hamıya bunu sual vermişəm. Cəza 22-yə də bu sualı verdik. Sonra könələr kimi. Xüsusən Ramillə Amran maraqlanır. Və Əmidə bu xoşuma gəldi. Əmi bilir. reperlər tanıyır. Ha, bir-iki də reper adı vermişəm. Ha, tanıyıram. Bu qaç tanıyıram, o qaç tanıyıram, onu tanıyıram. Bunu Əmi maraqlanır. Amma o birilər nəsə heç sən də deyirsən ki, mən tanımıram, maraqlanmıram. Bu bir dəfə Xosanın intervyusu var idi radioda. Şeydə After FM-də idi də, dedi ki, hansı rüzgar küləyi zad, o söhbət idi. Yəni onda var elə şeylə qəsdən. Rüzgarı necə tanımayasan da? Onda var elə qəsdən. Yəni indi bəyənirsən, bəyənmirsən bu başqa məsələdir. Rüzgar Ya inan mənə, inan o tanımır, inan. Sən yəni bəlkə biz də tanımırıq. Samir görüşü var, tanı belə görüşü prosta
yadından Sonra çıxır. şeydə Murad Arifin verilişində pastor. Hansı pastor? Aynen. Ya orada dedi tanıyıram da qardaş. Tamam. Murad Arif orada 2 dəfə soruşdu, necə yəni? Ondan sonra xüsusi dikənə, hə. Mənə bu biraz Yəni demək istəyir ki, sənətini izləmədim. Doğrudan izləmirəm. Məsəl üçün Erzin studiyasında bütün günü yatırdıq biz. O Erzi tərəfi idi, yəni elə deyək. ha, o heç də. Başa düşdün? Çünki O vaxt ekspertlik tanıyıram, şey tanıyıram biraz pastor. Belə əlbəttə tanıyır, əlbəttə bilir. Pastor heç kəs Kim bəyənmir. xoşa- Nəsə qəribəlik var burada. Çox maraqlı demə. Mənim də xoşuma gəlmir o uşaq, zarafatsız. Mənim də özü də şey eləyə bilmir, problemi də çıxa bilmir. Davanı da belə kişi kimi eləmir, bildin nə? Mən ya da bilmirəm, hardasa ondan belə əsəb olmusan. Mən həmişə onu bəyənmisən sən. Repi narkomaniyaya çevirən, nə bilim nə. Sən də ona söz atmışdın da, o da sən. Yox, o elə mən o sözdən sonra başladım buna. Mən birinci heç fikir Sən vermirdim. nəsə demişdin axı. Yox, mən sadəcə qardaşım, mən sadəcə olaraq Batıla fikrimi bildirmişdim. Onlar da o yaqın Ulviradan görüblər. Hissəmə ki, bu nə deməkdir bizim Batılı söyür zat. Sən kimsən vəbşi? Batılın nə avtoritetisən? Sən kimsən çıxmısan orada? Sənə söz deyən oldu, sənin adını çəkən oldu. Allah haqqı mən heç onu nəzərdə tutmurdum. Pastor ən yaxşı şey eləyənlərdən biridir. Batıl ən yaxşı eləyənlərdən biridir. Əgər oturaq düz danışaq. Hə, mən də ona görə deyirəm ki, sən də bu şey Yəni mən durub indi ona heç nə qoya bilmərəm Batılın qabağında, bildin nətər? Açıq danışaq. Yoxsa o heç mən o tərəf onun fikri. Yoxsa sən də sərtdir, nə gəlirlər bir-birinə üzünə söyüş. Hə də qaqaş düz deyirəm də, düz deyirəm. Mən demirəm, vali, cəmaət deyir. Yəni cəmaət deyəndə başa düşürür də, sən bu rep kulturançındasan, sən bilirsən batıl nədir. Qaqaş mən öz fikrimi deyirəm, yenə deyirəm. Ola bilər sərt demişəm, üzrlü say. Yox. Amma öz fikrimi demişəm. Səndən də deyirəm ki, nəyə görə belə başqa cürə qəbul olunur? Ona görə ki, sən yəni neçə ildir bunun içindəsən, sən bilirsən ki, batıl necə olar, necə dəyişmə, olar. batıl, nə bilim, qaqaş. Məndə varam daxiliniz evə dəyişməmişəm, heç yadımda deyil. O da məşq kimidir də qaqaş. Dəyişmək, məşq meyxana da, o istedad zat deyil, o heç nə, o məşqdir. Sən gün ərzində 1 həftə, 10 gün, 1 ay ərzində eləsən, sразу səndə düzələcək. Yox, freestyle sən desən. O battle freestyle deyil axı. Hə də eyni şey. Yox, elə mən freestyle eləyə bildin. Hə, elə mən freestyle-dan danışıram da, freestyle. Hə, Battle nə var? Battle hamı eləyə bilər. Battle hamı eləyə Vaxt o bilər. deyir də bizim Akapella battle 100%. Kim eləyə bilər? Lüboy adama yaz çıxsın desin. Bit üstündə amma razıyam ki, hə, 3 dənə bit olsun, ancaq bit üstündə davam. Fərqli yazacaqsan, amma yazıb qutaracaqsan da, düzdür? Hər necə yazıb qutaracaqsan. Akapella battle məncə boş şey, şeirdir. Sən freestyle, bilirsən necə adamlar var. Pavel Voli var, Pavel Voli, bildiyin komici. O ürəkdən, qafiyə ilə tost deyir, görmüsən? Pavel Voля Ədəbiyyat albomları var onun. Pavel Voля həmişə. şey var, Yavalna, Novaya Valna. Onun sözlərini Pavel Voli yazmaq qaçırsan. Çox Timuçin, güclü bildin? sözlər idi. Timothy də ki, DJ Smash-dir ya. Hə, DJ Smash, Moskva, bombaydı. Yo, Yavalna, Yavalna. Bildin? Hə, onun bir dənə Moskva var idi 100%, onu da. Hə, Moscow Never sleep. O da şeydi Pavel Volyan'da. Люблю тебя. Bütün klubnyaklar ürək atıldı. Girmisən bayaqdan oradan. Gəl klubnyaklar. to the candy shop. Doğrudan 50 Cent. Amma sən o gecə həyatı mahnısı 50 Cent'in yüngül var. Yox, yan gecə yox. Dəniz qırağı 50 Cent'dəndir, dəniz qırağı. Sən ondan danışırsan, dəniz qırağından danışırsan deyəsən. Gecə həyatı yox, gecə həyatını Simon yığıb qaqaş. Açıq. Muradın da səsidir. Nə. Orada heç bir oğru çox bit yığıb da, amma plagiat idi də. Yox, yəni orada bir plagiatlıq bir şey də yoxdur. Yəni nə qarmoniya, nə qulaq assan minus. Sən dəniz qırağını deyirsən. Dəniz qırağı. O Little Bit-ə oxşayır. Little Bit-in snare-lərdir orada. Vəbşim, onu özümüz yığmışıq. Minusu da özümüz yığmışıq. O dəniz qırağını heç Simon yığmayıb. Dəniz qırağını özümüz yığmışıq. Mənlə bir dənə məhl uşağım yığıb Toto. Çay dəmləmişəm var, çay dəmləmişəm. O qaqaş, ikimiz yığmışıq. Hə. O qaqaş sən müəllim olsan. O qaqaşa bir dənə salam. O mahnı da mənim mahnım deyirsiz işte. Niyə buraxmadın onu öz adıyla? Bizi onun birinci duet buraxmalıydı. Bizi Ziggy yazıb, Ziggy. Bunu bilmirsiniz. Hə. Çay dəmləmişəm. Qaqaş, mənim müəllim uşağım Toto. Biz bir yerdə dəniz qırağı minusun biz ikimiz yığmışıq. Dəniz qırağı Toto. Toto əjdağasan. Mən iş yoldaşlarım sən dəyişir. Teo. Yox, deyən Hernandez. Deyən onun ləqəbi nə idi? O mahnı Tomar. Amma T həmişə qalırdı. Hə də Toto. Sən niyə bəs o öz adını o mahnı partlatmışdı? Xəbərin var sənin. Çay dəmləmişəm. O mahnı hər yerdə. O mahnı mənlə çıxsa vəbşi partlayardı. Niyə çıxartmadın? Qardaş, ortalıqda olur da belə. Utandım biraz ki, yəni o deyil də tipada. Amma pik idi axı. Nəqarət bunundur, nəqarət bu fikirləşib. Minus da bu tapıb, söhbəti yox.
Və sözlərini amma biz hamımız yazmışıq da, yəni içimizdə yazmışıq. çay Sən görmüsən mən şey istəyirəm. Mən orada da hiss eləmişəm ki, biraz bütün Zavokzalni söhbətdə var idi. Dedim ki, bəlkə orada var Zavokzalni. Zavokzalni production. O özünə görə production imiş. Bir də mən həmişə niyəsə görə o mahnının müəllifini axtarmışam özümdə ki, yəni görürsən bu kimdir? Bizim reperlərdən. O mahnı var da, nə günə vardır marağım, nə marağım vardır. Kalan rep var, qaqaş. O qaqaş. Mən elə gəlir ki, bu hansı reper buraxıb, amma vaxt o da Big deyir ki, Minus ilə. amma vaxt o da deyir ki, yəni tanımıram kimdir. Məncə yoxdur. O özü səsini dəyişib orada. Pitching eləyib, ona görə də amma çox bu qaqaş rep eləməlidir də burada. Okey də bu trek biraz şeydir, biraz qalmaqallı oldu. Elə reper. Amma bu qaqaş direkt eləməlidir. Hər qaqaş, hər. Şey görmüsən, Turancanın Maklerdir. Turan Zaman partladır ya, Allah, Maklen. Turan Zaman gəlirdi də bizim məhəlləyə. O vaxt reper olanda gəlirdi. Yox, məhəlləyə bizim məhəlləyə gəlirdi. O da sənin stilinə yaxın idi da. Hə, yaza bilmirdi, o söz yaza bilmirdi. Mən onun üçün yazırdım, yerdim. Kayfu. Görürsən, Turan Zamanı gülürsən, amma Kayfu yox, kayfu. Romunda tutuzdurmuşdu, qaqaş. Ramin Navranın da güclü idi o, qaqaş. 12-dən trek hamısından güclü idi. Siz nə danışırsınız? Pik idi, ya, kayfım zor, qızlar bu. Əhdə Şeyin 2000-ci il qaqaş. Tipeynin kimindir o? Ay, Tipeyin yox idi o. Necə yox idi? Need for Speed-in mahnısı da o. Hə də. Rımdındı. Tam Tipeyin. Lil Jon. Deyirəm də Need for Speed-in mahnısı idi. Pik idi. Heyf öldü o vaxtda. Prosta zəqraniş bir də mahnı Kayfu da Çingi'nin. Çingi. Kayfu. Çingi. Right there. Sonra da Ramaş gəldi taksi ilə. Ramaş da padşahdaydı da. Ramaş idi da şeyin. O mahnıların hamısını da biz yazmışıq. Tadı niyə padşah qoymuşsunuz? Studiyanın adı nə? Ay reis. Şeyşim var. Programı yazma. Zor var. Do, re, mi, fa, sol, la, si. Taksi. Ramaşın bütün şeyi bizim studiyada. Güneşlidir. Güneşli padşah. Mən Ramaşın fatı olmuşam. Ay sağ ol. Ramaş bəs padşah studiyanın yaradıcısı Ramaşdır. Ramaş mənə bir dəfə zəng elədi ki, qoqaş. Bir dənə multimilyoner var, səni görmək istəyir, verilişdə görüb səni. Tamam ki, gedək yanımıza da, Qurana çıxmışam. Şimdi adını bilmirəm, çəkməyim. Çəkmə. Çıxmışam bir dənə dayda oturub, sən bir dənə çıxıb balası bir dənə, qurun başlar. Sən mənim mahnım çıxmışdı, Aytacla, yaydı bu, bilməm yadınızda deyil, yaydı bu. Elə o vaxtda, disk vaxtı. O da partlamışdı, Space-də zətdə oxumuşduq onu, Ali. Bu mən orada görmüşdüm. Gəl, o çox əla mahnıdır. Prosta bir-iki dənə dəyişiklik eləmək lazımdır. Mən səndən maşın istəyirsən alım, mən səndən harda ev istəyirsən alım. Bu şimdi danışdı, o həqiqətən doğrudan şey idi ya. Allah qaqaş. İnan Allah danışır. Birinci deyirəm o nə bombalar, nə yol yer tutun. Nəsə ortasından sonra fikirləşirəm, burada nəsə şey. Burada nəsə var ev. Bu elə-belə çağırır. Ramaşdı mənə yalan tərs bağır. Burada nəsə var? Bu Newjeri bu belə götürür. Prosta verəcək. İdris Tatan o şeyinə də Kalan kömək eləyib. Aygün Kazımova da Kalan kömək eləyib. Azərbaycan şou biznesinin 80%-nə kömək eləyib o insan, mən dediyim insan. Çox tanınmış adamdır. Bilirəm, onu mən başa düşdüm kimi deyirsən. Azərbaycanda bütün otellər onundur demək olar o bütün. Bu yaxınlarda mənə gördü. Bu yaxınlar deyəndə müsəlmanın yaxınlarda. Aras kafedə durdu, şotumu da verdi, durdu, çıxdı, getdi. Bax, Allah'a and olsun. Sağ olsun. Vitoga o şeyin axırı nə idi ki? Heç nə qaqaş. Ondan sonra elə onsuz da bizim işlərimiz yaxşı gedirdi. Bir sən vali. Bu mən doğrudan həqiqətən o vaxtı hər həftə oxuyurdum da. Yəni 5-6 ya olurdu. Ya tək 6 ya 5-6 va belə idi də şey. O vaxt vəziyyət yaxşı idi. O vaxt özü studiyada birlik zat bomba idi. Elə pul olmasa da bomba idi. Bildin necə? Allah gündə bir sponsor gəlirdi. İdris təsəvvür edir oranı dağıdırdı. Nağılbaz oranı dağıdırdı da kişi. Hamı oradan yeyirdi. Bütün hamı oradan yeyirdi padşahdan. Bir sən belə community eləyəsən, eləyəndə ha gələn yesin. Bildin necə? Elə yox mən tək yeyim, siz hamınız durun danımda. Belə yox qaqaş, belə yox. Yeyəndə gərək hamı yesin. Bunu yaxşı dedin. Bəzilərini.
Hamı da bilir ha kimdən söhbət gedir. Bu otaqda 100%. Hamı bilir kimdən gedir. Onun özü də bilir ha. Sən bu lazım idi qaqaş. Sən bu lazım idi. A qələt eləyirəm bir dənə gündəmə çıxıram qaqaş. Sırası biri çıxır. Abi sən necə deyir dadı? Bu belə deyil, bu belə deyil. Bu vallahi həqiqətən deyirəm ha. Gündəmdən sizə elə belə gəlir. Allah oturub sən fikirləşir. Elə deyil qaqaş. O oturub gündəm narkomanıdır. O gündəm narkomanıdır. Biz niyə Padudar getdik? Siz valla deyirəm getməmisiniz. Sizlə ayrı getməmişik? Sizlə ayrı söhbətim idi mənim. Valla. Ümumiyyətlə nə söhbət idi? Sən ona belə bir verilişdə baxmısan ona Samir. Mən sənə yenə deyirəm. Burada Mən TikTokdakı canlıvı deyirəm. Hə də deyirəm oradakılara dedim də sizə hamısını danışdıqda üz-üzə. Bu idi bizim söhbət bu idi. Niko o değildi qardaşım. Zəng eləmişdim mən. Olmadı ki danış da. Əziz çənəçilər və çənənin qonaqları, Content TV kanalına abunə olmağı unutmayın. Verilişin əvvəlində dediyim kimi valla sizi doğrudan xətrinizi çox istəyirəm. Çox sağ ol. Həqiqətən də. Veriliş başlayan kimi elə xoşadan danışdınız. Laf çox istədim siz. Yəni burada Allah Hüseynə də rəhmət eləsin. Qısaca bir dəfə mən sənə də video yazmışdım. Çoxdan 1872-ci ilin dekabrında. Onun danışıcı idi. Hə, Bizim hə, dadına qısaca. tanışlığımız. Hə. Ən pik komment bizə deydi. Deyib bu Allah bu nasıl da bəyəbir ki. Nə? Nasıl albom? Nəsə Hə, hə, şeylərə hə. söhbəti gedirdi orada. Komment zat orada yazırdı. Nəsə storydə paylaşdı Kanal falan. partlamışdı o məsələ, hə? Sonra nəsə əmin ərəfədə mən Nazın albomu çıxmışdı. Magic, deyəsən Magic ya Kings Disease çıxmışdı. Nəsə onlardan biri. Onu paylaşdım. Belə də sərt resenziya yazdım. O şimdi sözüm Sərt resenziya yazdım da. Tadı girdi ki, "Allah bu Nazı da bəyənmir ki, nə olub ki? Nə olub elə?" Tələ heç kim bəyənmir. Tepki də onu dedi ona şey yəni. Yox, bir var öz fikir var. Görsən mən də çaşıb elə demişəm ki, pis başa düşürdü cəmaət. Va səndə də oydu, toçla. Gərək doğrudan intervyuda danışanda elə danışasan ki, yəni hər şey Hamı öz istədiyi tərəfə çəkəcək. sağ ol. Yəni ona Hə, görə istər-istəməz hə, hamı istədiyi tərəfə çəkir. Ona görə diqqətli olun. bir dənə moment var idi. Bilmirəm bu haqqda danışmaq istəyirsən yox. Mən sənin karyeranda şoka düşəcəyim bir moment var idi ki, sırf başqa bir stil, başqa bir nə bilim var. Sən getdin şeydə Niyam Salami ilə fit elədin. Hə, qulaq as. Niyə sən? Başqa bir style, vəhşi belə bir sən heç vaxt gözləməzdim belə bir. Yox, niyə? Yaxşı mahnı verdi, Vali, niyə elə danışsan? Niyə Salami pis müğənnidir? Müğənni yox, stil olaraq da, yəni o mahnı vəhşi heç Kodnaka da yaxın deyil idi. Yox, mahnı var idi, bildiyin. Bax qulaq as necə oldu. O vaxt Niyamın yox, vallahi yox. Doğrudan deyirəm. Yəni nə pul, nə heçdir. Niyamla biz yəni bizi tanış edib kim? Bizi tanış edib Nata, Niyamla. O şimdi geliş olub. Nata'ya da buradan salamlar. Sağ olun, tamam xanım. Mənim balama da Zeydika da buradan salamlar. Siz izləyirəm videoları. Çox sağ olun, çox sağ olun. O şimdi izləyirlər onlar da sizi, o şimdi. Var olsun. Demək istəyirəm ki, nədən danışıram? Hə, yəni gediş-gəliş vardı, dostluq yaranmışdı. Hə, dostluq yaranmışdı. Sonra bir yerdə işləyirdik, onun restoranında işləmişəm Kalan. Qaqaş yaxşı insandır valla, çox Yox, yaxşı. insanlığına heç bir şeylə Yəni o tərəfdən biz ümumiyyətlə Musiqi- burada Musiqi style olaraq Musiqi deyirsən. style Yox, olaraq müğənnidir də qaqaş. Gör mən indi Emil Bədalovla oxudum. Gör Emil Bədalovla mənim pedalvansı deyir. şeyim Üstdən tanıyıram. janrımız hardasa düz gəlir. Ya Yenə də olsun müğənnidir. Sən nədir burada? Baku zat, sən də həmişə Bakudan zatdan. Hə. Burada elə bir apravdat edir də özünü də. Başa Bu düşdüm. orada yenə də deyirəm, amma o dedin ki, yəni belə Niyam Salami də. Emil Bədal. Talış. Emil Bədal yazma salardı. Gəncəli də Emil Bədal. Saqqızda oxuyurdu. Saqqız oxuyan. yes, doğrudan onun bir arada Emin Saqqızı. Yaxşı mahnı məni tutdusa vali, tutmadı gedəcəm. Yəni məndə o xəssiyyət var. Özdə mən hesab eləmirəm ki, o mahnı tutmadı. Yəni hardasa öz dinləyicilər var, oradan da yazırlar. TikTokda zətdə bir də görsən fikir verirəm də, qaqaş tanıyırlar yəni o mahnı. Pis mahnı deyil, qəşəng mahnıdır. Prosta öz şeyi var da, öz auditoriyası var o mahnının. Bəs necə bizimkilərlə, yəni son vaxtlarsan da reperlə fit çıxmır. Bu son Orxan Qarabasma ilə yaxınsan. Nə bilim, Ercinə yaxınsan, Ercinə fit, Oriklə fit. Niyə eləmədin? Mənə prosta maraqlı oldu ki, yəni siz Orxan Qarabasma ilə Dadon fiti tutardı məncə. Maraqlı olar. Nə bilim qaqaş, nə bilim, fiti ortaya gəlib çıxartmaq məsələsi. Biraz Orxan ilə doğrudan da yaxşı olardı, yaxşı alınardı. Orxanla tutardı. Çox reperlə tutar. Yaxşı mahnı olsa adam girişər, adam çalışar. Bir sən hərəsi girib gizlənib öz studiyasında, öz belə deyək də, öz balaca yuvasında.
Sənin tərzin bu Seven dediyimə rapper tutar ha. O da elədi. Seven qulaq asaram bu gün. Bir Seven. dənə trek var, full'udur. Çox Doğru. belə, çox belə Hüseyn Dəryalı anlasında Doğru. trek. Prosta müasir Hüseyn Dərya da elə bil də, yəni də. Doğrudan. Yəni, çox belə maraqlıdır. Sən dəryaçı olmusan ha o vaxtda. Yox, qardaş, mən dəryaçı olmamışam. Bu barədə də danışaq. Elə bizim Samir söhbətimizə çoxu dəryaçı yox. Mən dəryanı canlı görəndən sonra mən ona valiyə vuruldum. Mən də dəryanı bilirdim ki, mən də Xosey qulaq asan olmuşam. Söhbət ondan gedir. Mən dəryanı görəndən sonra onu İnsanlıq keyfiyyətləri. İnsanlıq keyfiyyətini yox, heç insanlıq keyfiyyətini tanımırdım. Onun fanat kütləsindən mən dəli oldum ki, insanı bu qədər sevərlər, insan bu qədər fanatı olar. Yəni onu mən görmüşəm, öz gözlərimlə görmüşəm, bildiniz. O mən nə qədər qulağıma 10 dənə Samir çıxıb desə, ya heç nikada nizabudur, bildin necə? Qızlar özlərini kəsirlər, doğrayırlar, nə konsertini görmüsüz də onu. 07-sini aşırdıblar, nə bilim nə ediblər. Başında mən onu görəndən sonra o məni cəlb elədi, insan kimi cəlb elədi. Mən başa düşdüm ki, bu necə dahi adamdır, bu necə güclü adamdır. Doğrudan. Özdə nə danışırdı, 1 qram onun yalançılığı yox idi. Deyirdi müharibə eləmişəm, getdik bir dəfə müharibə yoldaşlarına oturduq. Oradakılar hamısı, Allah Hüseyn bizim canımız, ən ürəkli uşağımız. Ən atmışdı. BQU-da pulsuz oxuyub stipendiya alırdı. Pristav müharibədə atıb gedib müharibəyə. Oralar dağdı. Bir dəfə Elnani kəşfiyyatçılarını tapıb özü tək başına Pristav deyir, qayıtdım hamıya dedim, biz qayıtdıq gəldik ki, tonqalı deyir söndürüblər, hamı yoxdur şey. Pristav o vaxt müharibə vaxtı. Yəni belə oğlan olub. Mən o insani keyfiyyətlər, onun həyat onunla necə oynaması, filan ona görə onu və rəhmətə gedən adam üçün adam biraz ürəyi olur. Bir adam rəhmətə gedibsə ondan ruslar deyir, mirtvisaq toka xaroş da, bildin necə? Rəhmətə gedən sənətçinin də sənətini qurdalamaq, nəsə orada səhv axtarmaq, bu şeydən mən o bildin necə öz etirazımı bildirdim. Azərbaycan çevriliş edir. Belə də mən sənə deyim Samir, sən 100% necə mən o Sevenə, sən də elə ona diqqətlə fikir verməmsən. Hüseynin yaradıcılığına necə var diqqətlə fikir verməmsən. Yox, yaradıcılığı zordur. Prosta mən deyirəm ki, orada 90% rap deyildi. Mən bir də onu demişdim. Yəni yaradıcılıq zordur. Keyf elə mən indi də qulaq asıram. Ceyranın mən indi də qulaq asıram. O biri treklər var mən indi də qulaq asıram. Niyə rap deyil? Kim xam, kim qazdır, kim sazdır, onun arasında Ceyranım, sənsiz bu canım, o sevgi mahnısıdır. Özün dedin də. Yox, o sevgi, bölümlər eynidir də, yəni eyni şeydir də. Eyni deyil. Bu Azərbaycanski rapdir, brat. Özü fikirləşdi. İdris özü demişdi də, İdris özü demişdi ki, İdris Moxan da demişdi. Yox, Hüseyn heç kəsə qulaq asmırdı. Sən İdrisin öz fikridir, mən öz fikrimi deyirəm. Mən onun cəmaəti Hüseyn Dərya onsuz da legendadır. Söhbət ondan getmir. Biz heç vaxt heç kimin işini danmırıq ki. Prosta məndə orada intervyuda idarədə rap janrından söhbət getdi. Kimsə rap eləmirsə o demək deyir ki, o pis sənətçidir. Yəni bizdə biraz o belə, mən bunu deyəndə kimsə biraz belə qəbul olunur. Biraz milli eləyib də, qaqaş, o neynəsin? Düz eləyib də. Düz eləyib də. Tutub da, qaqaş, tutub da, partladı da. Babat pul qazandı. Əgər onu eləyib, o 2014-cü ildə ölüb, 2014. İndi biz siz neçənci ildə? 2026. Hüseyn Dəryədən sonra bilsən neçə dənə rapper ölüb? Çox. 2 dənə ölüb ən azı. Rahat. Ən azı 2 dənə ölüb. Azrapdə. Hüseyn Dərya 10 ildən də çoxdur, ölüb. Hələ də danışırlar. Hələ də Instagramda çıxır, TikTokda çıxır adamlar. Hüseyn Dərya Azərbaycan musiqisinin legendasıdır. O show biznesin legendasıdır. Show biznesin legendasıdır. Aslında mənim dediyim Hüseyn Dərya başqa Hüseynən valnası, Hüseynən stoykasız, baxırsan ki, TV-də zətdə gedirsə bu xos pik bir idi də, yəni. Даже indi biz yox, bizim sizin pokoleniyanızda hamı nağılbazı birinci yerə qoyur da. Həri. Ki nağılbaz, biz o perioda çatmamışıq. Rapper kimi nağılbaz, Xosedən də güclüdür, Dəryadan da. İkinci də bir dənə taken var mənim, hamı mənə biraz baltalayır. Buna görə Azərbaycanda birinci rapper Xose olub. Ana nağılbaz elədiyin 90% rap deyildi. Yəni bu ikinci taken. Mən gördüm ki, başqa yerdən gəldim ki, yəni biz görməmişik oraları. Fikirlər fərqlidir, qardaş, zövqlər fərqlidir. Görməmişik deyəndə ki, qulaq asdı, YouTube-da var da. Yox, həmin dövrə görə bəlkə də o başqa cürə səslənir, başqa cürə var. Yox, brad, rap Amerikada güclüdür Xose. Hə? Xoseyn şair kimi anardan güclü sayırsan, yazılış kimi. Xoseyni sən anar nağılbazdan güclü sayırsan. Bir də yaxşı fikirlər. Bir də götür qoy elə. Bütün duetləri ümumi rapper olaraq Xose güclüdür.
Mən də orada həmişə çaşıram. Düzdür, mənim üçün də Xose bir nömrədir. Xose onsuz da bir nömrə. Hə, yəni ki, rap onların mənasında. Sravniyasında. Anarın ağılbazına rəhmət eləsin. Anarın- Əla mətnləri var idi. Əla 100%. mətni, əla çitqası qaqaş. Onun girdiyi şeyə heç bir Xose heç kim girə bilməz qaqaş. Duetlərin hamısında qafiya, mafiya fikir versəz nağılbaz həmişə. Murat, yaxşı da. Həmişə bir dənə Samir, axıra kimi deyim, xahiş edirəm. Özdə bütün versləri diqqətli olun. Zapisə 15 dəqiqə qabaq yazıb, 20 dəqiqə yazıb. Anar belə adamdır. Gəlirdi bu belə. Görsənirdi də. Belə gəlirdi bu belə. Bildin onunla danışır bu belə. Bax məsəl üçün ananın 10 ağılbazını dəqiqə yazırdı onları. da do. Vali zarafat deyil, zarafat. Prometeylə Siz başa düşərsiniz Bax bunu. Prometeylə Prometeylə track track. şedevrdir. Yəni ananın ağılbazını orada Dost versi, tracklərdən çıxardı orada. versi. Yəni kupleti. Oyda, dost. Azərbaycan tarixinin ən güclü kupletlərdən biridir. Bir 10-15 dənə kuplet varsa, onlardan biri bax budur. Mən bunu danmıram. Amma sırf rap necə olmalıdır? Rap necə səslənməlidir? Okay, plagiat bitlərlə. Xose prosta proyekt kimi Bu çox Xose idi. uğurlu proyekt idi qaqaş. Xose rap hiss eləyirdi bura. Xose mən birinci Hə, Xose Xose rapperdir. Mən Xose çünki doğulandan rapper. mən rapə Azərbaycan rapi ilə başlamamışam da. Mən rapə birinci qulaq asmışdım. Yəni Tupakza qulaq asdım. Hamı elə Sonra qulaq sonra asdı. gördüm Xosəni gördüm. Mənə göstərdilər, Xosəni göstərdilər. Mən baxdım ki, Mən birinci Plus Anarı minus- gördüm. yox, plus minus Mən çəkilmir. Anarı görəndə Xose heç yox idi. Yox, mən bəyənmirdim də. Pakaleniya. Mənə göstərdilər Anarı, bəyənmirdim də. Mən dedim ki, Hə, Anar var idi qulağıma yanında, var idi. Amma Xosəyə qulaq asanda, Xosənin birinci trekində mənə qoyanda hansı treki qoymuşdur yadımda deyil. Trek qoşdu dedim ki, bu Tupak kimi səslənir. Xose O mənada deyirəm mən. Tanalni sadı tuta verdi yəni. O Xose legendadır. Amma Xosenin yəni rapper olaraq yəni mənə hələ də mənim üçün yəni Xose indi mənim üçün bir nömrəli ekspertdir Azərbaycanda. İkinci Xosedir. Sənin neçə yaşın var Samir? 33. 33 yaşın var, hə. Ona görə ekspertdir. Sənin üçün kimdir? Nağılbaz da elə birinci. Mənim üçün qaqaş rapdə yəqin ki, hə də elədir. Nağılbazdır, Xosedir, Hüseyndir. Amma dəyirman hamı dörd atır. Dəyirmandır, çox yaxşıdır bu. Çox əla qrup, çox zövqlü qrupdur. Bizim ən xoşladığımız dəyirmanda çox sən çox kimdir? zövqlü. Abdullah. Ay yox, Abdullah nə yatdı, nə yuxu gördü. Fratso o Luboy şeylərdə sırf Abdullah rap Sami deyirdi yox ya. Abdullah Abdullah Pik idi. Abdullah hansı idi? Di görüm hansı. Keçər vardı, başa Demək o hansı versə vardı o. Sarı gəlində bir dənə nəsə vardı yadımda. Sarı gəlində var, şeydə sarı var gəlində. idi. Çox Sarı hamısında vardı. 100% məhəbbət, 25%. Hə, orada da var. Ya Qarabağ, ya Üçüncü Ülkə də var. var. Üçüncü, hə, bildim. O distlərin içində birində də var idi. Hə, Göbələkdə var idi. Göbələkdə var idi. Göbələkdə hamısı var. Amerikanski girirlərdi. Çox. Abdullah çox böyük. Abdullah vaxtının şeyi, oldisi kimi bir şeydi. Hə, çox oxşuyurlar, fərqli hə. idi. Amma misal üçün mən dəyirmandan demirəm ki, küsmüşəm, amma o mənada ki, yəni prosta vaxt gəldi keçdi və başa düşdüm ki, dəyirmanda elə ən bomba rapper Abdullah idi. Yəni çünki indi Elmir yox. Elmirin son albomunu qulaq asmışam. Mən Elmirin həmişə böyük fanatı idim. Yox, son albom yox, qaqaş. Rapper kimi. Yoxdur. Elmir Abdullahdan yaxşıdır. Mən belə hesab elirdim. İndi bilmirəm Abdullah albom çıxarsa bu yaxınlarda necə olacaq? Bilmirəm, çıxıb Albom çıxdı çıxmadı Samir. Söhbət Köynəsə- Vali yox. Dadodan yaxşıdır. Qurtardı getdi. Dado nə albomunu çıxartsa. Yox, elə şey yoxdur da. Yəni mən sənəti necə ölçürlər? Adla ölçürlər. Ölçüb qurtarıblar da. Yəni Necə, dəyirman bir- zakonçul da cəl. Arsenal Manchesterdən güclü komanda olanması ki, bu il Arsenal birinci yerə çıxıb, yəni o güclüdür. Eyni eyni şey. söhbət, Burada da eyni yəni ki, Elmir mənim üçün də yaxşıdır. Prosta axırıncı albomdan sonra mən başa düşdüm ki, o əvvəl yaxşı idi. Yəni bir adam gərək bir amətdə dayana. Dəyirmandan demirsən, deyirəm ki, hə, Elmiri yox, mən məsəl üçün bəyənməmişəm. Mən Abdullah Elmirdən daha, Ebidi Maliki Elmirdən daha çox Ebidi Malik bəyənirdim. bomba Çünki Ebidi tempo. Malik daha çox Bomba. Amerikanski idi. Ən bomba dəyirman işi yetim uşaq. Kim qulaq asıb? Hə. Eşitmisən? O ən bomba. Mən ondan. Bu atasız uşaq deyil də, başqadır. Yo, bu başqadır. Ya biri də var atası uşaq, Yo, mən anası atası uşaq. uşağıyam. Yo, biri var. Ceyhun yoxdur, Maestro Ceyhun. Hə. Və onunla duetdir. İnstrumental. Orada Ebidi Malikdir. Yox, orada Ebidi Malik də var, hə. Orada Ebidi Malik Yetim də var, uşaq. Elmir də var. İkisidir. Yox, ən bomba ya Qarabağ ya ölümü çıxsaq, ən bomba trek dəyirmanın şeydir. Oyuncaqdır. Bəlk sürən var. Bəlk sürən. Bəlkə sürən də pikdir. O ümumiyyətlə o albom bomba albom idi. Bəlk sürən. Dəyirman albomları yaxşı idi. Hə, o albom bomba albom. Xoşuma gəldi. Məncə Sarı Gəlin. Ən yaxşısı Sarı Gəlin idi. Pəncərə də. Yox, onlardan var idi. Pəncərə də yaxşı, oyuncaq da yaxşı. Yox, Oyuncaq vəhşi track of pik the idi. Xoy, söhbət ondan getmir. Prosta deyirəm ki, yəni ən bəyəndiyim Bəlk sürəndir. Yəni Bəlk sürən pikdir də burada. Bəlkə sürən də şeydir də. Plagiat. Hə, Ekangilin çox belə plagiat eləməzlər də. Plagiatı da sən
kulturla eləyərlər. Maşın sürən var aranızda? Yox, brat. Mən məsəl üçün ömür boyu maşın sürmüşəm. Son illərdir sürmürəm. Can rahatçılığı. Hə, can rahatçılığı. Bakıda maşın sürmək Mümkün Mən deyil. samakat Mümkün sürürəm. deyil. Bax, indiyənə kimi maşın sürmüşəm. Prava da almıram. Başa düşmüşəm ki, qaqaş, maşın sürmək düzgün şey deyil. Taksi ilə qaqaş ver. Nədir, nə deyil. Otur arxanda. Hə, otur arxada. Rəis. Düzdür, mən Bayılda yaşayıram. İşim də sahildədir. Bayıldın düz Sən ayağınla gəl. Ada bulvarla üzbəüzə qalıram da mən. Bu bulvarın bizim evimizdən düz işimə qədər samakat daroşkası var bura. Mən minirəm. 30-la. Samakat da çoxdur, qısaca. Fürsətdən istifadə edib deyirəm. Biraz çoxdur qiymətləri. Çoxdur. Haksız hə. Yox, 6 manata gəlirəm yolu mən. 6 manata samakat pul verirlər. Deyirəm. Söz probkasız gəlsən. Probkasız rahat gəlirəm, zordur. Çoxdur da. Amma çox 6 manat bahalaşıb çoxdur. Biraz bahalaşıb. Yox, baha deyil, özü də çıxırlar adamla. Mən 1-2 dəfə istifadə elədim, sonra gördüm çıxırlar. Görürsən sürməmisən, eləməmisən, bir də görürsən 2 manat çıxdı. Ya nə bilim, olmur sizdə elə şey. Olur. Mən hə. sürəməm. Mən uşaqdan samakat mən. Bir də istəyirəm. Sponsorla getməliyik. Sponsor deyirəm New Yorkerdən görüşə getməliyik. Yox, görüşə yox. New Yorkin dükanına getməliyik. Oradan bizə promokod zad verməli idilər. Nəsə gedirdi orada. Biz Niko ilə elə biz Baksavetdə, yox Baksavetdə deyildi. Çumun yanındayıq biz. Onların da həmin o filialı Ağşəhərdədir. Çumdan da Ağşəhərə Primoy daroşka var. Samakata minsək 10 dəqiqə oradayıq da bizdə. Niko sürmürsən sən? Yox, sürür. Niko da götürüb samakata verəm. Mən də götürəm. Bax arxada deyir ki, mən cındır zadam mən. Mən deyir samakat Niko sürə biləm. məşhur şeydir. Mən cındır zad. Bir də sizin verilişdə demişdi, cındır. Oyda, nə qədər gülmüşdüm ha. Cındır Öz zad. verilişi də. Necə sürənmədi samakat? Niko orada nə söhbət gəldi? Asapla söhbəti. Asap Gold gəlmişdi qonaq. Combat Battle idi o vaxtı. Hə. Hoşum hamı danışır, bu da danışmır. Nəsə belə sakitdir. O da deyir ki, yəni bizim verilişdir. Yəni cındır zadı. Niyə danışmırsan? Zor. Niko krasavçıdır. Qısaca uşaqlar, New Yorkerdə təzə kolleksiya çıxıb, yay kolleksiyası. Yəni fürsətdən yararlanın, gedin New York dükanlarına. Bizim dostlarımız sizin üçün əla yay kolleksiya buraxıblar, qiymət münasib, rənglər fərqli. Vaxt o danışacaq. Yəni yaxşı sifariş. 100%. Qardaşlar New Yorker forever. Uşaqlar alın, faydalanın. Qardaşlar da bizim bir rubrikamız var. O yoxsa bu. Prosta yəqin tanıyan adamlar yazmısan da, New School yazmamısan. İndi yazıb. Orada yazır. Hazırdır. 2-dən 3-dən list var hazır. Onlardan deyəcəm. Başlayaq. Getdi. Okaber yoxsa Orxan Zeynallı? Fikirləşdim ha. Sən Orxan Zeynallıya qulaqsan ayda. Yox, Orxan Zeynalov da pis deyil. Yəni, если на то пошло, с Окабером, если вы сравниваете. Şok. Okaber, Pastor yoxsa ekspert? ekspert. Xose yoxsa Anar Nağılbaz? Anlarla olmaz Xose. Nə bilim ya, bunların ikisindən birini kim? İşte dedi də ana nağılbaz, polibon birinci. Xose Nağılbazdır. Yox, mən nə bilim ya, onlar mənim üçün ikisi də. Hətta nağılbaz yəqin ki, nağılbaz. Nağılbaz, səmimi, dürüst olaq. OGB yoxsa Seibo? OGB. Belə Saber qulaqsırsan ha? Qulaq asmışam. Rio yoxsa Yapon? Yapon da show biznesə keçib, yəni məcbur qulaqsmısan bir iki dənə. Yapon. Qaraqan yoxsa Promete? Heç biri. Efraim yoxsa Epi? Efraim yoxsa Epi? Efraim. RG yoxsa Dəyirman? Dəyirman. İdris yoxsa Mazi? Fantamazi. Ya bir dəqiqə, İdris yoxsa Mazi? İdris olsun. Düzgün çıxmaz yoxsa. Ya axırıncı. İdris yoxsa Niko? Ha, bu məcələnir. Bu sual yox idi. Niko təzə İdrisdir də. İdrisin təzə variantı. Niko İdrisdən də güclü variantdır əslində. 100%. Azərbaycan filialıdır da bu. İdris də Azərbaycan filialı idi də. Bir dənə prosta Papito bəxti gətirməyib.
Amma belə də reperlərin oradakıların çoxsuna çoxdan da qulaq asmıram. Sənədlərindən yəni bir xəbərim, ona görə deyirəm. Yes, что? Yaponda olanda kim seçdi? Yapondan kim demişdin? Qalaş, Orxan Rio. Zeynallı, OKBR. Bax, gör birincidən lap çətini verdiniz. Orxan Zeynallı ilə Orxan da pis deyil. Dediyiniz konsertləri orada verir. Yazır, o da yazır. Sonra repdən gedir. Amma musiqili tərəfdən Orxan güclüdür OKBR-dən. Musiqili tərəfdən. Reper kimi bəs. Rapper kimi OKBR. Prosta Rio Yapon şeyində sırf Yapon seçməyə birəmiz zövq məsələsidir. Onu bəxtin ki Rio Yaponla yo bəyənirəm. Yaponla fikrin çıxır. Yo, heç Yaponla prosta ən çox Da bir yerdə yo, heç mən onunla görüşməmişəm. Mən onunla tapamıram o birləşdiyi nöqtəni. İmkan Həyatda versən tanıyıram DJ-də, bir-birimizi. imkan versən ona görə. DJ-də. Rio ilə belə tanışlığımız yoxdur ona görə. Amma Əziz çənəçilər və çənənin qonaqları, Content TV kanalına abunə olmağı unutmayın. Ya sırf reper kimi axır vaxtlar amma əslində Rio, nəinki Yapon. Amma Yapon da işlər az deyil. Qardaş Aygünəz adam mahnı yazıb. Onu Yox, sən onun trackini də, hansı trackini bəyənirsən məsəl üçün? Məncə reper kimi qulaq asmır heç Yapona da. heç mən Yaponu elə də batılları görmüşəm onca. 1.50-dən zaddan belə. Redk adam məsələn Yapon treklərindən indi bizim fakəndə. Amma nəinki Yapon, qardaş. Mən yenə də deyirəm, orada indi çəkdiklərimin bir ikisindən başqa hamısının heç qardaş mənim yadımda deyil onlar nə ediblər, nə eləyirlər, eləsələr də gəlib dəymir adama. Bilirsən, sənəti gərək istifadə eləyəsən. Bir gün çıxasan o tərəfdə komediyada çıxış eləyəsən, bir gün meyxanaçılarla nəsə eləyəsən, bir gün müğənnilərlə nəsə eləyəsən. Sən sənəti orada burada eləməlisən ki, bildin necə? Səni hər kütlə tanımaq üçün sən bunu eləməlisən. Başqa həftə becərdi o. Yo, niyə həftə becərdi? Sən hər yerdə özünü yoxlayırsan, hər yerdə özünü sınayırsan. Necə yəni? Mənim mahnılarım da var. Qardaş, mənim Yetim Eyvazla duetim də var, Məhəbbət. Elə partlamışdı ki, mən inanmazdım o proyekt mənə o boyda şey gətirdi. O onda Gözləmədiyin yerdən elə şeylər gəlir, Samir. Elə şeylər gəlir. Hə. O birləşdirilməmişdi də. Corabda çıxış eləmişdim. Onda Müşfiqə buradan salamlar. Bu şəhərdə. O da komediya ilə alıb bomba kimi rəfiq açdı. İndi ən populyar mahnı Atışmamış, Yanmamamış. Əşi, o populyarlıqdan onunla kimsə danışma. fit eləsin. Yo, elə demirəm də. Zövqlü, uyğun, sənətivə uyğun, mahnıva uyğun, hər şeyə uyğun da. Demirəm ki, get Rakkaçko elə. O kabel məsələ kimdən fit elə bilər? Sən Sən yaxşı o kabel bura gəlməyib. gələcək. Nə oldu? Sualların qutanmır bax. Yox, sən çünki başqa tərəfdən yanaşırsan da. O kabelin bax. O kabelin səhvi nədir? Bax deyim sənə. O kabelin səhvi odur ki, o bir obrazda qalıb. Bir obrazda doğulub, bir obrazda qalıb və musiqisi də Yox, sən prosta yəqin son işlərinə baxmamısan. O qədər çoxdan elektron musiqi. elektrondan eşitmişəm qardaş. Onu DJ-ski söhbətlərini. Yox, eşitmişəm. Pis deyil. Pis deyil. Dark music sevir də qardaş. O dark sevir. Amma mən dark musiqi Plus o kabel bunu sevdirib də öz ideologiya, turanizm ideologiyası ilə. Turan sözlərini kim yazıb? Kimi? O Tabanı. Tabon. O kabel. Ondan başqa kim yaza bilər ki onu? O onun öz sözləri deyil. Şeir zat deyil o. Yox, nə şey. O ya Qarabağ ya ölümdür şeir. Onu bilirəm. Orada şeirdən cəmi 2 dənə sətri var. Şəhriyarın, Məhəmməd Şəhriyar şeiri. O da qalan özü yazır. Ona böyük respekt. Mən onu bilmirdim. Mən elə bilirdim o nəsə O şeir oxuyub rəqəm. onlar kitab zad yazırlar özü. Onlar ağıllı uşaqlardır. Elə Qaraqanın özü də elə şey. Onlar İndiki reperlər, yəni belə üncümün sizin pokoleniyadan daha, yəni istedadlılar söz baxımından. bomba olanlar. Yox, istedadlı söz baxımından daha istedadlı. Daha çoxlu sözlər gəlir də. Gündən-günə sneklər sözlər. Nağılbazın sözündən ağır söz göstərmə. O indiki bir dənə flow göstərmə ki, Nağılbaz kimi qalsın yadımızda. O olsa sən nasıl flow? Valla rəhmət eləsin. Mən danışmaq istəyirəm bu mövzunda. sən Nağılbazı yəni belə hörmətsiz yanaşsan. Mən hörmətsiz yanaşmıram. Mən hörmətsiz Sən elə yanaşmıram. danışsan elə bir Tural şeydən danış. Zamendən danış. Bu bir sənədir. Sən elə bildirsən ki, məsələn də Doktor Alban Kendrick Lamardan güclüdür. Yox axı. Yox. Nə olsun Doktor Alban 90-cı illərdə partladırdı. İndi Kendrick yox, Doktor Alban. Mən sənə bir sənə demək istəyirəm qardaşım. Həkimləri qatmayaq bura. Doktor Reptan Alban danışaq. gəlmişdi bura, bilirsən? Gəlmişdi bura. Heyvan boydadır, heyvan boydu. Əlləri belədir, o belə.
Nağılbaz onun yanında bir-iki dənə ingilis dilində dedi, affiget elədi. Kulio gələndə də Allah haqqı soruş sən Emin əfəndi səndisin. Emin əfəndidən soruş. Anara Nağılbaza Amerika gedəndə 100 bin yana studiyada orada nəsə şey eləyiblər. Rapperlər dəli olublar bunlar. Dəli olublar. Emin elə adam deyil ha, nəsə üstünə qoysun danışsın. Emin naborot bizim kimi şeydir. Pessimistdir, bildin nə? Olub bizim verilişdə əfəndim. Nə? Emin əfəndi olub bizim verilişdə. Olub, danışmısınız? O aktör yox, amma Deməyib o vaxtı. Yox. Şafada konsert eləmişlər. Şey, stadionda. Dəyirman da oradaydı. Jose də oradaydı. Yadınızda deyil. O yadımdadır. O yadımdadır. O yadımdadır. Doktor Albin oradan Nağılbazlar şoka düşmüşdü. Nağılbaz orada ona onun şeyləri vardı, skaragavorkaları, Nağılbazın. Gördün. Hər şeydir. Dalayda var idi. Nədən sən deyirəm də sən mənə deyirsən sən təzələrlə maraqlan. Sən heç köhnələrlə Mən maraqlanmırsan. qulaq asıb demişəm onu sənə də. Yəni Nağılbaz sən heç bir flow-su ilə tutmuyor. Röya trekində var idi. Dün dal qabaq, dün bal qabaq. Pikir ara. Sən nə danışsan lan? Sən nə danışsan? Anar Nağılbaz kimi rapper flow-unu necə ürəyi istəyir fırladır. Ona heç yaxın gələn yoxdur. Heç yaxın gələn. Doğrudur, mən sən sübut eləyirəm, sən mənə gülürsən. Fakat anar yazdı. azdır. Yarın günü yazsam mesela ki unitazdı. Fakat çıxıb Yazdı, azdı, gazdı. Nə danışsın? Necə istəyir Biraz ürək? flowlar Qaqaş bir dənə çay gətir özdə belə. Yaza bir də gördün ki, mən hazıram qaqaş. Necə hazırsan? Get bir yaz, hazırlaş gəl. Yox, hazıram mən, hazır. Samir Xəttovun şey eləyir, parodiya. Nağılbazın güclü trekləri var, mən demirəm ki, yoxdur. Bunu deyirəm ki, yəni Nağılbaz ümumiyyətlə götürsə, o pioner idi. O ilk idi bunu eləyən. O heç, o öz yerində. Надо его признавать, да. Признавать само собой, əlbəttə ki, Нет, надо его респектабельно признавать. Respektabilno da признавать edirik. Niyə eləmirik? Почему-то. Amma 80-cı illərdə rapi yaradanlar o demək deyil ki, onlar misal üçün J. Cole'dan güclüdürlər Amerikada. J. Cole'lardan əlbəttə ki, güclü rapperdir. O heç. Mən də onu deyirəm də. Sound dəyişir, sound musiqi dəyişir, dəyişir, əlbəttə, keyfiyyət Cümləni dəyişir. əgər əvvəl ana Nağılbaz o güclü flow göstərmək üçün o unitaz sözündən istifadə edirdi. İndiki rapperlər əməli boş söz tapırlar. Yo, unitaz sözünü, o unitaz sözünü ora mırta deyib. Sən elə Mən bilmə də onu unitazın deyirəm, o çatışmamazlığından deyib. Məsəl üçün qızla trek var. Brilliant Ana Adasın. köpək ağlı. Rada ilə, o Murad yazıb. O mahnını Muradla biləcəm. Murad. Elə orada padşahlı yazılıb. Onun Murad yazıb. Rada. Onu Scott Storch Zəng yazıb. eləyəcəm. Onu Scott Storch yazıb. Kimi? Scott Storch yazıb onu. Onu Scotch-dan oğramamışıq qaqaş. Onu oğram. oğram. O Radan kupleti Baby don't worry about Yox da deyirəm də, Aha, sən deyirəm də. Deyən sən deyirəm qaqaş, deyən. O Stan'dan oğramışdılar. Stan. Stan'dan da oxşayırdı, amma Stan'dir də. Yox, oxşayırdı, yox. Mən sənə deyirəm fakt. Stan'dan oğramışdı. Pribev, başlıca Pribev Radı. Yazılır. Sən mənə nə atmısan? Erika Mən Badudu. Ola bilər nəqarət oradan Erika Badudu düzdür. da. Amma mahnı musiqisini deyirəm. Beat Stand-dir. Stand-dəndir. Çünki əlbəttə ki, Hə, yəni hə, biraz hə. təkrarlamaq çətindir. Beat Stand-dir. Niyə mən Nağılbaz, mən üçün Nağılbaz Eminemdən güclü rapperdir. Öz dövrü üçün narko. Özdə 2000-ci, 90-cı illər üçün ha. Bu 90-cı 90-cı illər illər üçün. raqa eləyirdi. Bəli. Raqa muffin çox pik alınırdı onda. Amma yəni bu klassik rap baxımından, yəni Promethean treki çıxıb Promethean. O da görsən sonradır. Biraz da yenə də musiqi şey oldu. Kliplər zatlar biraz O dövrün müasirləşdi. əlaydı qaqaş. Bax O dövrün 2001-də Jose eləyirdi də. Nəyi? Klassik rap. Fakt yox, Metena olan Klassik rapə bax ya. Nə klassik rap, bəs. Jose də oradan pik idi. Yox, pikdir. Jose klassik sonradan başladı özünü. Nə sonradan 2000-ci ildə klassik rap idi Jose-də. Plagiatı deyirsən. Plagiatdır, canlı yayımdır, ixlasdır. Hamısı klassik rapdir də. Jose bildiyin, yəni Amerikanski rap eləyirdi. Jose yekdir, əlbəttə yekdir. Prosta Nağılbazlar. Nağılbaz. Biz də qulaqdır hələ. Biz belə cındır salırıq. Bu Jose'dan o tərəfə qulaq asmayıb da eşitmədə. Sənin qulağında şey var. Sən Jose'dan o tərəfə kimi qulaq asmaq istəmirsən. Nadir Nəqbul, Cin, Dost, Sergi. Mövzudan kənar albomum. Azərbaycan tarixində top 10 albom varsa biri budur. Çünki mən razıyam. satira var. Qəşəng. Hər şey var. Dis var. Jose-yə də söz atıblar.
şeyə də söz atıblar. Xose ilə bəs bir işləyirdilər. Nə olsun? Dəryaya da söz atıblar. Nağıl hamısı. Amma elə söz atıblar ki, hamıya da ləzzət eləyib ki, Allah bunlar bizə söz atıblar. Albana o ərəfələrdə nadir cəmdə texniki güclüydülər axı. Svatka, mina, Əllərində idi. ya fırlatmalısan ya da gəlməlisən. Onun əlində studiolu ol, o elə az iş görüb. 100 Mən onun üzünə də deyirəm. Orada həmişə. skitdə deyildi ki, onu da yazmışıq biz, bunu da biz yazmışıq, danmayın, hamısını biz yazmışıq. Hədən onu gəlir. Rus- Skitə Hələ- gəlir. Nadir əjdahadır, Nadir. O albom 2005-də çıxmışdı da. Mövzudan kənar Hə. deyəsən. 2005-dən Efraimin bu yaxınlarda Gülümsə zad o albom. 4 yox. Maşın şou zad, hə? O albom idi. Yo, Maşın Show bu növbəti Aristokratın albomudur. 2007 zatdır. Maşın Show o Aristokratın şeyindədir. Qardaş bir dənə albomları var da, normal. 2 dənə arkası var. Yox, normal. Normal mövzudan kənardır. Mövzudan Ondan sonra kənardır. da çıxmışdı o Aristokrat mahnısı var. Aristokrat nə idi mahnı? Sən demişdin nəyə o dəfə mahnıda demiş. Bir dənə də Reels'da qoymuşduq o mahnı adını yadımdan çıxıb. Parta qızlar mənə baxır. Yo. Ha, deyəsən odur. Gentlemental. Ha, Gentleman o ikinci albomdadır. Hə, İkinci albomdadır. Və даже o skit var ya orada. Qəşəng mahnı. İndi səhnəyə çıxır flankes. Efraim oradan götürüb də o Bilirəm. Mutant albomundan. Yəni bu albom çox pikdir. Ona görə mən deyirəm ki, mən yəni ancaq Xosəyə qulaq asıb bunun fikrini demirəm. Mən hamını qulaq asıb Xose Qəjdahir, Şövkət Nəzarla bomba başlamışdı. Hər tərəfdə var. Xosədə də manifestini buraxdı. O da pik idi. Plagiat idi amma pik idi bura. Manifest hansıdır? Konsert elədi, manifest, ana bir dənə mahnı yenə buraxdı. də orada Xose necə qafiyələrlə oynayır da. Yəni 40 Yaşın yaşında nə edir bu manifest? Axırıncı trek. YouTube'a bax, YouTube'a Yoxsa gir. o. Ha, bura pikdir də burada. Xose hələ də qafiyələrlə oynayır. Konsertə görə yazır. Hə, konsertdən. Hadi Türkçəyə yazır. Şey deyirsiniz, maşrapı deyirsiniz, hansı? Yo, Maşrap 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 nadir deyil, nə idi? maşrap Maşrapdan sonra bir dənə manifest Konsert konsert ərəfəsində soundtrack yazdı konsert üçün manifest. Hə, mən onu eşitməmişəm. Mən onu eşitməmişəm. Xose legenda. Xose legenda. Verişin əvvəlin axıra kimi Xose. Bu şeydə divarda uşaqlar yazırdı 11B. Bax mənə çağırmısınız, nə qədər reperin adını çəkdik bax, hamınız sağ. Amma mən sizin verilişdə öz adımı çox az görürəm. Bunu da deyim sizə. Açıq-aşkar deyirəm. Çoxdan da heç eləmirsən də. Yoxdur, fərqi nədir? Çoxdan heç nə eləmirəm. Nə vaxtsa nəsə eləmişəm. İdi- Yo, İdrisin rubrikada verişində o var yoxsa bu rubrikasında var idin sən. Çox az oluram. Mən dəyişirəm də, dəyişirəm. Çox az oluram. Amma orada hamısı Okaber hər dəfə var. O kaber elədir ki. Okaber, Niyə? Olmazdı. Okaber orada Okay. Cəffər Cabbarlı təfərrüatlarını qafiyə eləyən insandır burada. Yəni elə belə adam deyil. O şeydə amma mən Oka. sən deyim ki o Yaçı belə biliyor. bizim yəni bəxsən demək var bir akademiyalar ki, hansı ki öz şeyini qəhrəmanını seçir də. Əlbəttə. Bizim repə gələndən mənim məsələn gələndən mən rep adı görmüşəm. Mənim üçün Remoda daşı tək o kaber yox ha, Remoda, o kaber də zət onlar başqa bir yer tuturlar. Yəni sırf ona görə onlar başqalarından ayrı tutur. Amma Okanın bir dənə partlayışı olub. Mənim 10 dənədən çox, 12 dənə, 13 dənə partlayış bir dənə tab olub da. Başqa bir dənə material görsət. Okanın tabusu ölkədən kənara çıxıb. O başqa o qlobal partlayış. Ya. Ölkədən kənara hara çıxıb? Ölkədən kənar maksimum türk dilli şeyə çıxa bilər də. 20 milyon baxış. Hədə 20 milyondur da, qardaş. Hədə bir dənə odur da deyirəm, bir dənə odur. Boynumu alıram. 5 milyonluq treklər də var axı o qədər. Ola da partladım da. 5 milyon, 4 milyon, 3 Axtarma milyon. treki pisdir ki. Axtarma treki partlatmayıb. Mənim üçün tabudan da güclü. O axtarma treki partladı. O səviyyədə partlamayıb. O səviyyədə Tabun partlamayıb. səviyyəsində Azərbaycanda heç bir trek partlamayıb. Rapdən söhbət gedirsə. O söhbətdən Sən yesin. çəkiz Zavaqzani tabudan daha çox partladı. Yox, конечно. Zavaqzani Bakıda partladıb. Necə yəni? Məsələn, yox, sən yox. Zavaqzani Özbəkistandan, Türkmənistandan yazırlar. Mən bir gündə şey Ay nə dado, danışırlar. dado, tabu himn olub. Himn. Hala o qardaşım, sən o janrlar ayrıdır, janrlar ayrıdır. Janrlar. Bəli, əlbəttə ki, Zavaqzani proyekti nəinki OKB-ni heç elə mahnısı olmayıb. Zavaqzani proyekti kimi güclü partlayan, hər tərəfli. O onu bacara bilməz. O çətin şeydir. Tabun deyirsən? Mən sözlə, bomba bir dənə tekst yazaram. O sən dediyindir. Sən mənim Eyvazla duetimi onunla sravniviç eləyə bilərsən, baxa bilərsən, mənim şeyim necədir, yazım necədir. Amma sən Zavaqzani klubnyak avtoşlar mahnısıdır. O belə deyək, Sesayuz mahnıdır. O kaberinki rapdir. Yəni rap necə deyim, ancaq underground üçündür də o. Bildin nə demək istəyirəm? Ancaq underground üçündür. Zavaqzani rapə qulaq asmayan da tanıyır.
Bildin Tabu- nə demək tabun istəyirəm? da Dadonu rapə qulaq asmayanda tanıyır. Amma Okaberi tanımır. O kabari hamı tanıyır da yəni. Tanıyır, yo. Rapı Hamı bulaşmayanda o kabari tanıyır. yo. Ola bilər tanıyır. Bildin necə? Belə Tunzalə xanımdan tutmuş Röya xanıma qədər hamı məsələn biz müğənnilərdən götürürsə tanıyırlar. Necə ki səni da tanıyırlar. onlar tanımalılar da. Onlar da tanımalı. Zavaqzani 5 milyon yığıb, Tabu 20 milyon yığıb. Ay nə olsun, qaqaş. O onunla deyil Və ki. necə ölçürsən bəs onu sən? Yo, onunla deyil ki. O qaqaş elə mahnı var ki, heç Yox, ümumiyyətlə onlar sıranı eləmək. Mən sıramı eləməmişdim, özü başladı. Mən heç nə eləməmişəm. O mahnı ilə o Ay, mahnı qardaş. sıranı eləmək düzgün deyil. Çünki ümumiyyətlə başqa- sizə səmimi bir söz deyim. Sizə bir səmimi bir söz deyim. Mənim ümumiyyətlə impossible-dir ki, vəbşə ümumiyyətlə. Okaber bomba reperdir. Mənim Okaberə heç bir şeyim yoxdur. Okaber elədiyini eləyib. Söhbət ondan getmir. Prosta onu mən demək istəyirəm ki, bir dənə mahnısından başqa, yəni onları tutub, yəni ondan sonra bir iş mənə tutmayıb da. Məni şəxsən Sənə ola bilər, o başqa məsələdir. O heç də mən demirəm ki, sən qulaq kimi tutub, hə, hansı mahnısı tutub? O kabın axtarma treki Abloşka ilə 5 milyondur. Abloşka ilə 5 milyon. Yəni o kabin Qəşəng. sən bunu məsələn pastora deyə bilərsən. Amma o kabinə bunu deyə bilmərsən ki, bu kabin Rap, bra. Ən çətini budur da. Sırf raplə. Sən deyirsən, mən qələm yazım. çətin deyil. 20 milyon raplə yığmaq Azərbaycanda ən çətini odur. 20 milyon yığmaq. Yox da indi əlbəttə ki, Halaldır, heç kim Tabu onu trekinin də öz plusları var. Tabunun Çünki ideologiya trekidir, bizə yaxın Onu trekdir. demək istəyirəm. Burada tarix var, o var, o başqa Orada məsələdir. söhbətlər başqadır. O da Zavaqzani o başqa proyekt. underground mənə görə Tabu heç underground trekdir deyil. Çünki underground trek o mövzudur ki, o mövzu haqqında heç kəs danışmır. Tabu Okaberin- mainstream trekdir. O kaberin stili undergrounddur qaqaş. Stili underground. Bütün mahnıları da underground. İndi представbelə bu tərzlə o kaber milyonlar yığır. Hansı duet var müğənni ilə? Nərgizlə var da, gəl Nərgizin müğənni kimi görsənsə. Popla janrında. Yox, istəmir də, eləmir. Eləmir hə, qəsdən. İstərsənmi Ceyhun İstəmirsən, Əcəm? Murad Arifdən var, Murad Arifdən var. Hətta deyirəm nə, yox bir dənə qızla var idi. Nərgizlə var Şeylə idi. kim eləmişdi? Amina ilə, Promete eləmişdi. Promete eləmişdi. Aydın Xırdalandan sözü. Hə, Aydın Xırdalanın da. O şeir idi. Sən bəlkə oynasan. Orada Amina xanımın oxuduğu şeir idi. Promete özü yazmışdı. Kaş o da şeir oxuyardı. Hə. Yo şeiriyyatla mənim inşallah bu yaxınlarda yenə bir iki dənə işim olacaq. Bomba bir dənə şey fikirləşmişik. Çox sadə bir şey əslində. O şimdi çıxacaq Svotkadadır, indi Svotka eləyirlər. O ictimaidə iki şey oxudun, sətr oxudun, bir dənə. Sən mənim kimi. Hə. O vəşə trek olacaq, yoxsa prosta olacaq, əlbəttə olacaq. Onu yazmışam. O Nata ilə duet idi əvvəl. Hə, var idi elə bir şey. Hə, onu da yazılmışdıq da, onu da yazdırmışdıq. Orada getmişdim. İndi onu amma o mahnı da getdi. Hə, solo eləyəcəm onu. Ona görə. Zor mahnıdır, məncə o tutacaq. Keçək. İnşallah. Freestyle-a keçək. Keçək də. Nə tər eləyək? Mən bit qoşuram da. Sən bəyənə də bilərsən, bəyənməyə də bilərsən. Belə bir şey, klassik. Old school. Klubnyak. Klubnyak reperi əsl qoyulası virusdur. Lap, yəni Maraqlı olsun da. Qoy bir dəfə bilsin də bir nəsə. Bilsin ki, hansı. İmtahan der Niko. Həyat bir kino, hərəmiz bir aktyor. Varlı insanlara verilibdir başrol. Orta təbəqə görünür arxa kadrda. Yetim kasıb fağırlar qalıb kadr arxasında çürüyür. Zaman pis olmağına pisdir çünki dünya qoca. Nə vaxtsa əkilən ağaclar indi çox bərk və uca. Nə qədər mənimsən kimlər də gəldi getdi. Yolunu tapan tapdı, tapmayan da azdı itdi. Çox böylə gedənləri salır, sındırır. Zamanəsi ilə barışa bilməyənləri ağladır. Əyriyə düz deyək, düzə əyri baxaq. Zamanə adamı olaq ki, həyatda yaşa yaradaq. Yaranırsa dərdin öz dərdi və şərik bir özün. Pis gündə dost nə gəzir, açıq deyək sözün düzün. Xeyri olmasa heç doğmasına da əl tutmur. Nəysə bunu unudaq, onsuz da bil dünya. Gözəl olsaydı doğularkən ağlamazdıq. Biz pak olsaydıq ölərkən heç yuyulmazdıq. Hər şey yalandı, bu dünyada ölümdən başqası yalandı. Bu dünyada dünya gözəl olsaydı doğularkən ağlamazdıq. Biz pak olsaydıq ölərkən heç yuyulmazdıq. Hər şey qalandı, bu dünyada əməlindən başqası qalandı. Bu dünyada O
Bunu da maşında oxumuşdun, hər yerdə oxumuşdun. Gəldi axır burada da oxudun. Elə bir qoydu da. Bu full versiyasıdır. TikTok'da partlattı. Qardaş, fikrimi dəyişdin mənə qarşı. Yaxşı fikirləşirsiniz o.